Salam əziz dostlar, şəxsi əşyalar verilişi efirdədir. Bugün mənim çox maraqlı bir qonağım var. Bizim çox dəyərli ağsaqqalımızdır. Azərbaycan Tibb Universitetinin dosenti, fizioloq, əməkdar müəllim Rəşid Mahmudov. Bəli. Həm Rəşid doktor deyirlər, həm Rəşid həkim deyirlər, həm Rəşid müəllim deyirlər. Amma mən bir Rəşid müəllim kimi sizə müraciət edəyəm. Buyuruz. Olar Rəşid müəllim? Olar, əlbəttə. Xoş gəlmisiniz bizim verilişə. Sağ ol. Bilirsən, İtalyanlar müəllimə padre deyir. Padre ata deməkdir. Bəli. Türklər xocam, ağsaqqalım, öyrətmənim deyir. Bizdən də hər küçədən gedənə müəllim deyir. Müəllimi tuzlaşdırdıq bizim. Rəşid müəllim, bizdə buna alternativ məsələ. Türklərdə deyək ki, əfəndim sözü var. Çox gözəl söz, əfəndim. İndi məsəl üçün satıcıya yaxınlaşıram, deyək ki, o məndən yaşda böyükdür. Mən ona əfəndim desəm bəlkə daha real olar. Ne deyim, mən onu satıcı deyə bilmirsən, adı ilə deyə bilmirsən, müəllim deyə bilmirsən. Müəllim deyirsən də. Müəllim, biz də müəllim deyirik. O da oldu ucuz. Amma Rəşid doktor, hətta doktor da yox, doktor. Hamı deyir Rəşid doktor, Rəşid doktor efirdədir, Rəşid doktor. Bu bir artıq elə bir ki, Mahmudovdan çox doktor daha çox uyğunlaşıb. Mən həm də həkimlik eləyirəm, 6-cı günlər həkim kimi işləyirəm ona görə. Rəşid müəllim, bax, bu, məsələn, Allah ömür versin, 87 yaşında, amma hələ də fəaliyyətdədir. Bəli. Eyni zamanda kitablar yazır, indi biz buna toxunacağıq. Rəşid müəllim, bizim ilk ənənəvi suallarımız var ki, buyuruz, əşyalarla bağlıdır. Sizin ilk əşyanız nə olub, onu xatırlayırsınızmı? Əşya mənim, deməli, bir ruçka bağışlayıb mənə, əşya deyəndə, Tibb Universitetinin 4-cü kursunda oxuyurdum. Köynə Şamiyan xəstəxanasının 2-ci etajındaydıq tələbələr. Orada da remont gedirdi. Deməli, pəncərənin qırağında durmuşdum belə. Sən demə, pəncərəni də qoyublar beləcə oraya. Heç pəncərəni bərkitməyiblər oraya. Eləcə qoyublar oraya. Uşaqlardan bəri tələdi, oradan üstündə şüşəli zadlı 2-ci etajdan belə bir dünya dağıldı elə. Düşdünüz yerə? Mən düşmədim. Pəncərə düşdü. Pəncərə düşdü, amma siz toxundunuz. Mən toxundum. Məni toxundurdular da. Uşaqlar kimsə zarafat eləyirdi. Bu momentdə kim çıxsa yaxşı? Emin Efendiyev. Professor Emin Efendiyev çox böyük adam idi. O doğrudan da mənim müəllimlərim məni eləyib. Doğrudan da müəllim öyrədir hər şeyi. Bəli. Bizim professorumuz idi. O da içəridə leksiya deyir. Bu gürültüyə zada bu da çıxdı. Çıxdı, gəldi, kim elif, heç kəs boynunu almır. 25 nəfər tələbə var burada. Bayırdayıq, yəni içəridə 2-ci etajda. Foyedəyik belə, böyük foye. Kim elif, qıpqırmızı qızarmışam. Dedim, hörmətli professor, mən eləmişəm, bilmədim, belə toxundum ona dedi. Cibindən bir ruçka. Həm göy, həm qırmızı, həm də yaşıl yazır. O vaxt İtalyan ruçkalar gəlir daha. Bax, onu ilk dəfə onu mənə verdilər. Maraqlıdır. Onu mənə bağışladı, indi qulaq as. Mənlə söhbət elədiyi yerdə o vaxtı, bu vaxtı o yox oldu. Ruçka mənə gəlib çatmadı. O ruçkanı zarafat elədi, mən keyfimi də elədi, dedi, narahat olma, heç nə olmuyor, şükür Allah, aşağıda adam olmuyor falan. Mənə elə bir baş sağlığı verək kimi oldu, çox sağ olsun. Bu gedəndə dedim, Ruskanı dedim, əgər birini də sındırsan, bir Ruskada verərsən, dedim, bunda günə yapardı. Çox gözəl bir kişiydi, çox. Onun da böyük şeylər var. O mühacir oxuyurdu bizə, mən onu deyim o. Onu inanırsan, şeirlə deyirdi mühacirəni. Malyariyanı keçirdi də məsəl üçün bizə. Əziyəm qızaranda, dan yeri qızaranda, qalsa da oğlan qalsın, qalmasın qız aranda. Deyirdim, niyə qalmasın? Deyir, qız aranda qalanda malyariya tutacaq, saralacaq, qızın gözəlliyi itəcək. Sonra Sabiri bu saat ədəbiyyat kitabımızda yazıbsan, Mirzə Ələkbər Sabir Tahirzadə rəhmətə gedib 1911-ci ildə qaraciyər sirrozundan. Qarnına su yığılıb. Xeyr, onun öz şeiri var. Gör nə yazır. Bax, and olsun Allah, mən bunu kitabdan oxumamışam, onun dilindən eşidib deyirəm. Buyurun. Arizi qəmlər üzündən ürəyim şişmiş idi. Zənn edirdim ki, edəcəkdir buna çarə ciyərim. Bəxtimin husinə bax, mən bu təmənnadəykən başladı şişmə özü qarə ciyərim.
öz şeirində deyib. Öz şeirində deyib ki, yəni biri 1910-cu ildə Tiflisə gedib. Gedəndə deyiblər sənin ürəyin böyüyüb. 2011-ci ildə deyib sənin qaraciyərin də böyüyüb. Deyir, arizü qəmlər, dərd üzündən ürəyim şişmiş idi. Zənn edirdim ki, buna edəcəkdir çarə ciyərim. Mən bu təmənnadaykən başladı şişməyə o üzü qarə ciyərim. Deyiblər ki, sən qaraciyərində şişib. Bax, o 3 taylı qapağın çatışmamazlığından ölüb. 3 taylı qapağın çatışmazlığı. Onda qarına su yığılır. Bunlar elə bilirlər ki, həkimlər zad elə bilirlər, hamısı bircə qaraciyər sirrozundan qarına su yığılır. Ona görə ölümünü yazıblar bunun. Ölümü nədəndir? Qaraciyər sirrozu. Elə deyil. 3 taylı ürək qüsurundan rəhmətə gedib. Rəşmən, o bu dövrdə olsaydı onu dərhal əməliyyat eləyib həyata qaytarmaq olardı. Əlbəttə. İndiki dövr bilirsən, çox gözəl dövrdür. Mən sizə deyim, mən 50-ci ildə, 60-cı, 1900-dən gedir söhbət. O illərdə oxumuşam tibbi universitetini. O vaxtı rengində çox çətin idi, bax, nə bilim, MRT nədir, nə danır, heç bir şey. Heç Allahın elektrokardiyogrammasını nə edirdilər bilirsən? Dəhşət idi, foto çəkirdilər, o foto ilə onu çıxarsınlar, plyonkasını, onu oxumaq mı olurdu? Mümkün deyildi, heç diaqnoz qoymaq mümkün deyildi. Şükürlər olsun, indi o qədər laboratoriya dəqiqdir ki, hara, hansı nöqtə xəstəsə, həmən dərmanı yazmaq. Hətta mən müsahibənizdə oxudum ki, o 50-ci illərdə deyəsən kəndə sizi göndərdi. Mən 1961-ci ildə qurtarmışam Tibb Universitetini. Təyinatınız ola bilər. Təyinatım Gədəbəy rayonunun Şınıq bölgəsi Rəsullu kənd xəstəxanasının müdürü. Baş həkim işləmişəm 2 il. Və oranın çətin şəraitindən yazmısınız. Dəhşətli bir şey idi. Ora dəhşət idi. Görə bilirsən, o dövrdə indiki kimi deyildi. Elə qar yağırdı ki, ağan dizdən yuxarı. Rayona gəlməyim üçün bir qaz 51 lazım idi, bir dənə də traktor. Traktorla gedəməzsən rayona 25... Qar təmizlənməli idi. 19-25, 44 kilometr yol getməli idim mən rayona getməli. Hər ayda bir dəfə medsavet olurdu. Oraya getməli idim mən. Qışın günü məni maşın aparırdı Saratovkaya qədər traktor, oradan traktor geri qayıdırdı, həmən qaz 51-lə mən oraya gedirdim. Çox ağır məşəqqətli illər idi, çox xəstəliklər var idi o vaxtda. İnanırsan, illərlə qalmış xroniki xəstəliklər doluydu. Xəstəxanam mənim 15 koykalıq xəstəxananı 50 koyka elədi. Nə qədər insanlar orada xəstə idi, onları sağaltdıq, müalicə elədik. Özə kiminsə evini deyəsən götürüb. Bəli, bilirsən nətər idi? Orada bir xəstəxana əslində kolxoz idarəsinin xəstəxanası idi. Birinci altını da padvaldır. Padvalına da doldurublar heyvanların gönlərini, ölmüş heyvanların it iyisi verir oradan. Orada heç... Elə xəstə canını tapşırar. Canını tapşırardı. Onda raykom getmişdi, Mustafayev vardı Şamaxılı, çox böyük alim idi, professor, filosof. Getdim, mən şikayət elədim ona, gəldi, baxdı, dedi, sən hamısından cavansan. Dedi, aç, mən əmr verirəm, binanı da uçurt. Onda xəstəxananı köçürdü bir kişinin evinə, 4 otağı, 5 otağı vardı və buranı təzədən tikdik elədik. Amma sonra oranı Moskva yazdım mən, 50 koykalıq balinisə tikildi. Orada atapleniya var idi. O vaxtı kənddə atapleniya nəzirdi. Odunla istəyirsən yandır, istəyirsən neft gətirinə, neftlə, nə ilə istəsən yandıra bilərdik atapleniyanı. Neçə yaşınız vardı onda? Onda mənim 24 yaşım vardı. Gənc adam özü, yəni təcrübə də elə çox deyildi. Yox, təcrübəm zaten yox idi mənim. Ayol, bilirsən, insanın canında var, mübariz idim mən. Amma mən indi deyirəm ki, nahaq mən gəlmişəm Bakıya, Gədəbəy kimi yer qoyub buraya gəlmək günahdır. İndi baxıram, Allahın elə bir momentində Gədəbəy yaradıb ki, ayol, o qədər gözəllik var ki, o gözəllikdən doymaq mümkündür. Havası, suyu. Çaylar axır, çayda paril balıqlar var, oğul. Hər cür, nə bilim mən, turş suyu var, qələvi suyu var, hər cür suları var oğul. O su bəs dünyada olan su orada var, heç harda yoxdur. O qədər gözəldir ki, belə baxırsan Allahına deyirsən, ilahi, bunu necə yaradı? Tez-tez gedirsiniz? Mən
ildə 2 ay mütləq obskumu orada keçirirəm. Heç yerə Hələ bir dənə kurorta getməmişəm mən. Doğrudan Rəşid müəllim, oxudum ki, heç bir xarici ölkədə olmamışsınız. Heç bir. Bir Rusiyada olmuşam, Moskvada. Olmuşam, Türkiyədə oğlum yanına getmişəm. Bir dəfə də özləri çağırıblar orada. 13 dəqiqə Antalyada çıxış elədim. 15 dəqiqədə deməli 300 adam var idi. 300 adamın qarşısında 6 millət vəkili vardı. Şamil Ayrım var idi orada. Bəli, bəli. Onların qarşısında 15 dəqiqə çıxış elədim. 100 dənə xəritə partdırmışdım. Tofiq adlı bir Ermənistanlı oğlan var. Dedi ki, mən İrəvanın 1747-ci il olan xəritəsini çıxartdırım. İrəvan, 1747-ci ilin xəritəsində İrəvanda 11% başqa millət abi. Hamısı türk olub. 11%, 89% türk olub. Yəni biz olmuşuq, Azərbaycanlı olub. O xəritə durur. Xəritə də mənim kafedramda biri, o xəritəni də ona xahiş elədi, o oğlan getdi, Moskvadan götürdü, düz birbaşa azadı Ankara'ya gətirdi. Ankara'da mən çıxış eləndə 100 dənə xəritə oradaydı. Xəritəni payladıq, indi 300 adam var, 100-nə çatdı. 100-nə çatdı, verdik, baxırlar, orada nələr var? Orada Sərdar məscidi var, ay kişi, nələr var, nə qədər gözəllik. Bunun bayrağı var, Azərbaycan, indi ermənilər çıxış edir, nə idi? Ən çox Şahnazarov. Kale Şahnazarov. O çıxış edir, bizən qədimi dövlət o. Göstər görüm sənin paytaxtın har olub. Mənim paytaxtım Qəbələ olub. Hələ 1-ci əsrdə, 1-ci ildə Qəbələ olub, Şamaxı olub, sonra Bərdə olub, Gəncə olub, Bakı olub, daha nə haralar olub. Bir belə mənim paytaxtım olub, sənin paytaxtın har olub. Sənin paytaxtın heç hər olmuyor. Bizcə 1922-ci ildə bu İrəvanı sizə vermiş, özdə Ruslar veriblərsə. Yalan üstə qurulan dövlət yox olacaq. Ay qardaşım, ola bilməz. Rəşid müəllim, biz indi uşaqlıq illərinə toxunduq. Mən istəyirəm biraz valideynlərinizi xatırlayaq. Onlar kimlər olub və siz onlarla dostluq münasibəti qura bilmisinizmi? Mən deməli, mən Gədəbəy rayonunun Kəsəmən kəndindən anadan olmuşam. Biz oraya Kəsəmənə Qazaxdan köçməyik. Təxminən 1727-ci ildə köçmüşük. Saratovkanın yanında bir yer var, oraya köçmüşük. Orada su çatışmazlığı olub, ora Kandıraşka deyirlər. Saratovkanın yanında bir qəbirstanlıq var. O qəbirstanlıq Kəsəmən qəbirstanlığı adlanır. Çünki orada bizim ölənlərimizi orada basırdıq. İndi bu saat oraya Saratovkadan da gətirib basırırlar, Kəsəməndən də, Qızıl Torpaqdan da, o birisindən də gətirib basır. Amma əsl Kəsəmən qəbirstanlığı. Sonra indiki olduğum 1734-cü ildə köçmüş 7 ildən sonra indi olduğumuz yerdə. Gözəl bir bulaq var bu boyda. O bulağın xatirinə gəliblər. Biz qəşəng dağın ətəyində gözəl, cənnət bir məkanda yer alırlar. Mən anadan olandan sonra biz 4 qardaş 2 bacı idik. Mənim babam sağ idi, nənəm sağ idi, bir bibim var idi. Atamın bacısı hələ ərə getməmişdi, cavan idi. Anam, atam 6 da uşaq. 11 baş külfət idik biz. Necə Dolanışıq çox ağır idi. Yalanla. Çətin illər idi. Çox. Müharibə illəridir. Müharibə ilindən sonra da vergilər. Alma ağacına vergi qoyurdular. Məcbur da alma ağacını kəssinlər. Gilas ağacına, alça ağacına vergi qoyurdular. Armudlar kəsilib, nətər armudlar, nətər almalar hamısını. Çox vergi qoyurdular, çatdıra bilmirdilər. Valideynlər üçün yükdür da. Çox ağır yük idi. Çox ağır yük idi. İndi biz də mənim babam qoçaq adam olub, nətər, Abzər kişi, mən gördüm, 62-ci ildə rəhmətə getdi. Mən özüm əlimlə bastırmışam onu, çox gözəl bir kişi idi. Uca boylu, gözəl saqqallı, namaz qılan bir adam idi. Özü də dağın başı, bizim kənddən ora dağın başına neçə kilometr yol var o dağa. Hər gün gedirdi, dəyirman daş, bax belə daş keçirdi bu boyda. Dəyirmanı üyüdən, var mı o daş? Kirkirə deyirlər. Kirkirə balacadır. O yekədir, bu boydadır. Onu 16 put buğdaya verirdi. Onu da gətirirdi. Bizim evdə babam çanaq vardı, 8 kilotdur. O yarım put deməkdir. Deməli, yarım put 8 kilo, 1 put 16 kilo.
Ev hamıya paylayırdı onu ki o kəsə mən ac qalmasın, cəmaat acı. Özü də nə deyirdi? Buna o vaxtı darı dəkirdilər balaca. O darıdan da qatın bunun gözünə. Xahiş edirəm qarğıdalı da üyüdün ondan da, qarğıdalını da əlavə edin. Üstə gəlin kartoşka var, kartoşkanı da bir təri yaşayaq hamımız. Babam, bax o vaxtı belə yaxşı idi. Babam ki qocaldı, ondan sonra çox əziyyət çəkdi. Atam kasıb, adicə kəndçi idi, heç bir zad yox idi. Müharibəyə getmişdi, bütün bədəni dermə deşiyi idi, hər yerində yara vardı. Amma baxmayaraq 98 il yaşadı. O deyirdi ki, məni sən yaşatdın oğlum. Yayda aparırdım kənddə yaz başından, payızda qaytarardım Bakıya gələr. Bəlkə o torpaqların dağı, suyu, havasından ömür uzanıb. Əlbəttə ki, o dövr ayrı şeydi oğlum. Rəşid müəllim, belə bir fikriniz var. İnsanların beynini inkişaf etdirən yeganə amil sözdür və şeirdir, poeziyadır. Bəli. Sevirsiniz poeziyanı? Əlbəttə ki. Yoxsa mənim başım işləyərmi belə? Məni qədər sevən, o şeiri başa düşən, şeiri anlayan heç kəs olmur. Məsələn, Səməd Vurğun Gör o dövründə nətər dövrün tənqid edir. Zəncinin arzuları yazıb. Bəli. O zəncidə nə işi var Səmədin? Bizdən danışır. Bəli, azadlıq istəyirik deyir. İllər gəlir, keçir, ömürdən illər görməmişəm bu illər kimi. Ey dost, o illəri ötərgi sanma, qulaq as gör nə deyir ana torpaq. Qurtların içdiyi anda inanma, əsrin iynəklərini gözlərə taq, gələcək günlərə sərkliklə bax. Bu nə demək istəyir? Deyir, illər görməmişəm bu illər ki, 37-38-ci illər. 3 adam, bu axmaqda part başlamış güllə vururlar. Dəhşət idi, məhkəməsiz, nəsiz. Bu illər kimi. Ey dost deyir, o illəri ötərgi sanma. İndi sual ver, Arus, niyə mənim öyümü yıxdın? 60 mindən çox mənim ən böyük insanlarımı qırdın, məhv elədin. Niyə qırdın onu? Deyəcək, mən qırmamışam, Stalin qırıb. Sən nə dövlət qurmuşsan ki, bir adam, birincisi, ikincisi Stalin burada Məhəmmədinə tanıyırdı. Tanıyırdın mı Məhəmməd? Yalan söhbətdir bunlar hamısı. Kişilərlə, vətənini sevənlə, məmləkətini istəyənlə, dövlətini istəyənlə, dövlətçiliyini istəyən adamlar dövlətini yüksəyə qaldırır. Sonra deyirlər ki, Səməd Vurğun belə olub, elə olub. Yox, Gül kimi görünür, onu oxuyasınız, o zəncinin arzu, mən hamısının başdan analiz edeyim deyimsə. O, bizim azadlıq arzumuzdur. Əl çəkin deyir, bəsdir. Deyir ki, 60 mindən çox adamımızı qırıbsan, niyə qırıbsan sən? Niyə bu Stalin nətər hökumət qurursan bir adamın sözündən adam öldürürlər. Hər bir adamın sözündən indi padşahın sözündən adam ölürsə, o quruluş deyir, dövlət. Rəşid müəllim, Rəsulzanı da çox sevirsiniz bildiyim qədərilə. Bəli. Çox. Onun hansı şeirlərini? O qədər bütün, Rəsul bax, qulaq az. Mayakovski da yazıb, düzdürmü Leninə? Bizim Rəsul Rıza da yazıb. Gəl ikisini də qoyuram. Rəsul Rıza deyir ki, Mayakovski deyir ki, мы говорим партии, подразумеваем Ленин. Мы говорим Ленин, подразумеваем партия. Lenin dərində partiya başa düşürüb, partiya dərində Lenin başa düşürüb. Nə olsun? Amma Rəsul Rıza gör nə yazıb. Mən kimə bənzədim ki Lenini, məzarının başında cahan ağlamış olsun. Mən kimə bənzədim ki Lenini, kimə bənzədim? Onun məzarının başında bütün cahan ağlamış olsun. Sözə baxın. Böyük fəlsəfi fikirdir, belə şey deyil. O doğrudan da... Və bayaqlar bir dənə çəkilişdən öncə də bir şeirini çox yaxşı analiz edir. Rəsul Rızanın şeirləri çoxdur, onun rəngləri var. Onun şeirləri hamısı tarixi bir şeirlərdir. İndi şeir yazır, gülə bilbilə, sevgiyə, məhəbbətə yazılan şeirlər. Bir dənə məhəbbət şeiri, Nizami Gəncəvi, Füzuli, Leyli Məcnun yazdı və bu qadınlar bilsinlər ki, onlardan ötürü kişi dəli oldu və öldü, məhəbbətin dərdindən öldülər onlar. Gərək yenə deyəsən, barbatlara səni seviyorum. Sevməklə deyirlər. Rəsul Rıza nə yazırdı? Yazırdı, açıram pəncərəni, üşüyürəm, bağlayıram, töyüşüyürəm. Deyəcəksən ki, aç, gəh bağla, məni nadan sanma, kişi sən suala cavab verir, üşüsəm yaxşıdır, töyüşsəm. Üşüsəm yaxşıdır, yoxsa töyüşsəm. Bu nə demək istəyir? Deyir, ha vaxt
açıram pəncə, ağzımı açıram, haqqı deyirəm, məni Sibirə sürgün eləyirlər, orada üşüyürəm. Nə vaxt demirəm, nə qədər haqsızlıq görmək olar, nə qədər vicdansızlıq görmək olar, ədalətsizlik görmək olar. Onda töyüşürəm, ürək xəstəliyinədir. Mənə deyəcəksən, bəzən haqqı de, bəzən nahaq. Məni nadan sanma, kişi sən suala cavab ver. Ya mən Sibirdə üşüyüb ölməliyəm, ya da burada ürək xəstəliyindən ölməliyəm. Çox bax, böyük. Böyük, Bəli. böyük. Onu biri də var, onu buyurun. ruslara yazır gene də. Yazır ki, sən üst mərtəbədə yaşayırsan, mən alt mərtəbədə. Sənə də havası torpaq lazımdır, mənə də. Bir ovuc buğda da neymətdir, bir dənə də. Onursa yazır, nə olsun sən Moskvada yaşayırsan, mən Bakıda. Sən də insansan, mən də. İnsana hava, su, torpaq sənə də lazımdır, mənə də. Bir ovuc buğda, nə olsun siz çoxsunuz, ayrısınız, milyonlarlasınız. Biz azıq, biz də insanıq da, bir dənək. Əzmə, bəsdir. Gözəl, möhtəşəm. Möhtəşəm yazım. Möhtəşəm. Həm də siz möhtəşəm bunu analiz edə bilirsiniz, Rəşid. Onu heç kəs analiz eləmir. Çünki bizim yaxşı jurnalistlərimiz yoxdur. İndi jurnalisti nə də, hərəsi jurnalistəm deyib, çox belə məni iyrəndirirlər. Əlinə bir mikrofon alır, deyir, sən danış. Sən danış. Öz mövqeyini demir hələ. Jurnalist mövqeyi. Pushkini nə yazıb? Pushkinin hamısını oxumuşam mən. Pushkin'dən Belinsk olub. Get Belinsk'ini oxu, gör nələri açıb, nələri qoyub töküb oraya. Pushkini xırdalayıb. Tamam xırdalayıb, hamısını açıb ortalığa. Rəşid, mən bu yaxında biz bir tədbirdə olduq. Musa Əkbərliyin 75 illiyi. Orada mən də oradaydım. Bəli, siz qəşəng çıxışınız və dediniz ki, jurnalist zəhər tökən deməkdir. Bəli. Belə işarə edirlər. Yox, onlar yazırlar. Bilirsən, əslində jurnalist zamanasını tənqid eləməlidir. Yığır çər-çiçəkdən necə bir zəhəri yazır. O kim pisdirsə, onu vurdusa, ilan kimi saçdısa, okey. O adamdan daha çətin. Oldu. Bilirsiniz, bu jurnalistlər var, bəzi jurnalistlər. İçində bir hikə var, onu çıxartlar. Yazır, birini məhv elədirsə, o ilan zəhərini tökdü, o deməkdir ha. Jurnalist zəhər tökən deməkdir. Rəşid müəllim, çox maraqlı söhbətimiz məcraya gedir və burada qeyd eləmişəm ki, Rəşid doktor Saakashvilidən həmişə misal çəkib və həmişə deyirsiniz ki, o rüşvəti necə aradan qaldırmaq olar Saakashviliyə deyiblər, o da deyir ki, mən özüm almırdım. Bəli. Və indi bu günlərim deyək ki, bu məmurlar ki, daha çox sizdən çox tənqid edən yoxdur. Olmur ki, onlardan bir zəng gəlsin, o bir məsəl üçün yıxsın ki, Rəşid müəllim, niyə mənim haqqında? Belə hər halda belə zənglər gəlməmiş olmaz. Zəng də gəlir. Mən ilk dəfə bəlkə bunu deyəcəm və deyirəm, məni maşınla vurublar, öldürmək istəyiblər. Mən açıq deyim. Mən sana açıq deyim. Bu yaxın illərdə olub yoxsa? Yox, çoxdandan olub. Bəli. Mən 2012-ci ildən deyirəm o. 12-ci ildə ilk dəfə o Aynəsdə çıxış elədiniz ha? Aynəsdə. Ondan sonra başladım mən. Mən özdə bu kostyum deyil, sana belə gəlir bu kostyum. Bu kəfəndir, geyinib otururam. Mən haqqı deyəcəm, kim olur olsun. Mən indiyə qədər nə Sovet dövründə bir əməlli başlı yaşamamışam, nə indi elə yaşamamışam, yaşamıram. Mən bu aydan oya zorla yaşayıram. Mən normal həyat keçirmişəm, bircə şəxsiyyətimi qorumuşam. Mənim sizdən xahişim budur. Azərbaycanın problemlərindən biri odur ki, mən 51 il bu dövlətə işləmişəm, xalqıma işləmişəm, necə işləmişəm, soruşun mənim tələbələrimdən. 51 il işləmişəm, 170 manat mənə pensiya verirlər. Mən 170 manatdan nətər yaşayayım, hə? Nədir? Özünə ver görüm, onlar yaşaya bilirmi? O deputatların birine ver görüm, onlar yaşaya bilirmi 170 manatla? Amma hər halda biz axı indi gəlin başqa bir şeydən. Çox xahiş edirəm, təvəqqə edirəm. Gələcəkdə qoyunan müəllimlərin maaşı 150-170, qoyunan da onu qoyunan. İnsan, sən bilirsən ki, Allah insanı şəxsiyyət kimi yaradır. Sənin tükünün rəngindən, gözünün rəngindən, dərinin rəngindən, hətta qan qrupundan, barmağının izindən dünyada heç kəs də yoxdur. Allah səni şəxsiyyət kimi gətirir, amma bizim hamımızı sındırırlar, tülkü kimi gedirik bu dünyadan. Kim olur olsun? Allah'tan başka korkum yoktur. Tuturlar tutun. Öldürürsün öldürün. Mənə hətta jurnalist sual verdi ki, sən bu ziyalılarla səni prezidentimiz çağırsa nə də deyərdim? Bütün
əcaiblərin hamısını deyərdim, səhvlərimizin hamısını deyərdim. Xalqımızı, dövlətimizi inkişaf etdirmək üçün yollarını bacardığım qədər göstərərdim. Sonra deyərdim, xahiş edirəm, məni tutun və ya da güllələyin. Deyərdim. Və həmişə də demisiniz, həmişə də problemləri ortaya qoymusunuz. Problemləri düzəltmək lazımdır. Bəli, bəli, tam razıyam sizdən. Özə, yəni deyirəm, aynı Bunu seçim... sənlə mən deməyəcək, bəs kim deyəcək? Başqa kim deməlidir? Sovet dövləti niyə yıxıldı? Mən sənə sual verirəm. Nə olar həmişə sən sual verirsən, bir dəfə də mən. Niyə yıxıldı? Maraqlı sualdır. O cavabı biraz gözləyəcəm. Sən Qarbaçov yıxdı. Yalan deyirsən. Sovet dövlətinin ideologiyası çəkiç və oraq. Kəndçi və kolxozçu və fəhlə. Bəy ziyalısı nə bunun? İdeologiyası səbəbidir. Sağınçı məni gedib Moskvada təmsil edə bilərmi? Yox. Ziyalısı olmalıdır. Amma o ölkə dağlar dağılmaz. Dağlar. Bitdi. Onu mən 80-ci illərdən bilirdim o dağılacaq. Amma sən bilmirdin. Amma mən biraz Sovet dövrünü sevən adamam. Ümumiyyətlə sevən adamam. Nəyə sevənəm? Bu deyim. Məsəl üçün o dövrdə tutaq ki, alınan məvacib bir insanı mən bilirəm ki 2 aya görürdü. Yəni o elə idi o. Və ən vacib məsələ ev. Sovet dövründə fəhlə ev verirdi. Fəhlə ev alırdı. İndi məsəl üçün mən 100 il işləsəm, ev ala bilərəm, mümkündür. Yəni o quruluşda da müsbət keyfiyyətlər olub. Mən deyirəm ki, müsbətləri də olub, mənfisi də olub. Hə, mənfilər məlumdur, müsbətlər də məlumdur. Amma o müsbətləri bir ilə özümüzə tətbiq edərsək nəyə ziyandır ki? Məsəl üçün bir adam işləyir, heç olmasa bilsin ki, bu evlənəcəksə bir 5 ilə, 10 ilə bunun evi olsun. Yaxşı 20 il olsun. Bir insan nə qədər kirayədə və ipoteka. İpoteka özü yanlış bir şeydir siyasətdə. Mən alıram 50 ildə verəcəm. Bəlkə mən 50 ildə işdən çıxacağam, ölə bilərəm. Hər şey ola bilər. Həyatda sabaha qarantiyamız yoxdur, ələşməm. Mən sizə bir şey deyim də. Bəli. Bu Sovet dövlətini tərifləmək deyil, mən də tərifli cəhətləri çoxdur. Mən başqası olsa mən oxuya bilməzdim, başqa dövlət. Təhsil də orada o dövrdə. Təhsili bəli qüvvətlidir. Amma müəyyən qədər verirdi də oradan anı verirdi. Gərək özün çabalaya çıxasan ortalığa. Amma o yaxşıdır da, özün cəhd eləməyə yaxşıdır. Bəli, özün. O yüzden bunlar hamısı öyrənib o vaxtın adamları kimsə yuxarıdan əmr gəlsin. Sağa dön, dönəcək. Sola dön, belə olmur axı. Özün əmr verməsin. Sən baxırsan, bax, bir Yaponiyada bir kişi, 102 yaşı var. 50 yaşlı kişi kimi oynayır. Onun da qabağında həyat yoldaşdır. 98 yaşı var. El oynayırlar 50 yaşlı adam kimi. Amma bizimkilər 60 yaşına çatanda bilir. Arada səni mənə urca edənin dədəsinin yoru belə olsun. Niyedir? Çünkü özü sevmedi, özü almadı. Özü qərar çıxarda bilmir. Bəli. Yok, çatışmır. Problemdir bu. Bu problemdir, bu həqiqətdir. Bilirsiniz, mən o dövr, yəni deyirəm, siz Gədər bəyin kəndindən çıxan bir adam da, deyək ki, özü kəndin şəraitindən danışdınız. Deməli, Sovet dövründə bu imkan yaradılırdı ki, siz təhsil ala bilirdiniz və gəlib həkimliyi oxuyub həkim olmuşsunuz. Yaradırdılar ki, deməli, 7-ci, 1-ci sinifdən 4-cü sinifə kimi öz kəndimizdə oxumuşuq. Özü məktəb tadı olmayıb, ayrı-ayrı adamların 2 evi olub, 2 otağı. Birləşdirilər olub məktəb. Yox, birləşdirməyiblər. Onun bir otağını, biri burada, biri o dağda, biri bu dağda. Oraya bir dəqiqə girişkən müəllim olmuyor. Mənim direktorum vardır, Rəhimov Qələndər. Allah rəhmət eləsin. Ona bir müəllim girişə bilməzdi dərsə. Bəli. Çox təhsili yüksək verdi. 4-cü sinifdən sonra 1 kilometr getdim. Bunu məktəbi saldılar Qaraməmmədliyə, ayrı kəndə. 5, 6, 7. Qutardın mı 3 ildə orada? 1 kilometr. Amma 3, 8, 9, 10. 10-cu sinif idi onda. Gedirdik 4 kilometr Böyük Qaramlı. Kəsəməndən Böyük Qaramlıda 4 kilometr yol var. Yolda da bir çay var. O çayın da üstündə körpü yox idi. Onun üstündə addamaçda burada bir daş var. Ayağını buraya qoysa o da qışda da nə zülmlər olub. Belə dövrdə təhsil almaq. Səhər saat 6-da qalxırdıq. 8-də orduyduk. 5 dəqiqə geciksən, Allah rəhmət eləsin, Həsən Cəfərli vardı, böyük təşkilatçı bir kişiydi. O məktəbi saat kimi işlədirdi. Savadlılar. Nələr var? Dərnəklər var da, fizika dərnəyi, kimya dərnəyi.
pozitron, mazitron hamısını mən o vaxtdan bilirdim. Hamısını o kitabxanalara gətirdik, alırdıq, oxuyurduq, dərnəklərdə danışırdıq. Rəşməm 3 kitab çıxarmısınız deyəsən, düzdür? Bəli. Birinin adı normal fiziologiya, Birinin adı tibbi. fiziologiyanın əsasları. Burada çox mükəmməl yazılıb. Onun birinci səhifəsi. Burasını oxuyun. Burada görəcəksiniz nələr var. Bəli. Yəni kitab yazmaq tibb Çox üzrə asan deyil. çox çətin prosesi Üç ilə yazmışam. Bax buranı oxu görəcəksən. Bərddən oxu yenə o da eşidilsin. Dünyada ilk dəfə olaraq sütun hüceyrənin, Yəni kök hüceyrə. kök hüceyrənin fiziologiyası, Dərsliyə interleykinlər dərsliyə salınmışdır. Dünyada ABŞ-dan sonra Gayton ABŞ alimdir. İlk dəfə hüceyrə fiziologiyası bu kitabda yazılmışdır. Azərbaycanda ilk dəfə olaraq dölün yeni doğulmuşların və immun sisteminin fiziologiyası bu dərsliklə verilmişdir. Həmçinin bioloji ritmlərin fiziologiyası da dərsliyə salınmışdır. Bunlardan başqa tibbdə çox istifadə olunan rəqamlar lentə alınmışdır və disk şəklində kitab əlavə olunub. Kitaba əlavə olunub. Bu buranı da oxu günən kimi həsr eləmişəm. Deməli kitabı valideynlərim, orta məktəb müəllimlərim, Rəhman Gələndər, Vəliyev Əhməd, Qarayev Müzəffər, Şirinov İsfəndiyar, Həsən Cəfərli, bayaq dediniz, Fərux Həsənov, Zülfüqar Qafarov, Cavanşir Quliyev, Həbib Qarayev və başqalarına həsr olunur. İnstitut müəllimlərim akademik Əhəd Həsənov, professor Balkiyev, Ocaqverdizadə, Qəhrəmanov, Zülfüqar Mamedov, Əlkibəyov, Emil Əfəndiyev, Fuad Əfəndiyev, Faiq Əfəndiyev. Bunlar qardaşdırlar yoxsa? Yox, onlar hamısı. Ayrı. Onlara ithaf edilir. Nə gözəl. Bax, siz bunları da unutmamışsınız. Dostlar, müəllimlər, ailə. Hamısı burada. Bəs Rəşmən, bu kitablardan Tibb Universitetində istifadə olunur. Onu qarara var, qabaqda oxu, aç birinci səhifəni, Səhiyyə buna bax. Səhiyyə Nazirliyi Bakı şəhəri 2016-cı ildən deməli 63 saylı kollegiya qərarı əsasən dərslik kimi təsdiq edilib. Artıq bir 10 ilə demək olar ki, 10 ilə yazılıb. Bax, bunu 3 ilə yazmısınız. Bunu da 3 ilə. Bu da bir başqa formada. Bu kök hüceyrə, sütun hüceyrə deyirlər. Dərsliyə salmışam. Sən buna bax. Bir hüceyrədən bir canlı yaratmaq olar. Buna bax. Bir hüceyrədən bütün hüceyrələr yaranır. Bax. Bunlar hamısı sizin elmi araşdırmalarınızdır. Bunlar hamısı. Bax, hüceyrənin elektron mikroskop, hüceyrənin membranının quruluşudur. Şəkillərlə təsvir. Bunu uşaq hamısı. Sizə burada kimsə məsələn nəyəsə bağlı kömək eləyibmi? Məsələn, nəyə? Rəsmlərin işlənilməsi. Bu rəsmin işlənməsində ən çox mənə kömək edən bax bu xanımdır. Mən deməli Cəfərova Aygün xanım. Mirdamət müəllimin qızıdır. Çox gözəl bir qız, savadlı bir xanımdır. O böyük kömək elədi. Demək olar ki, çap edilməsinə də dostlar, zadlar hamısı kömək elədi. Bax bu elə belə deyil. Çünki bu böyük bir maliyyə işidir. Bəli. Görün buna neçə tiraj çıxıb özdən. 500 dənə. Az deyil. Az deyil. Buna bax beyni nələr çəkir. Bəs buna nə qədər vaxtınız gedib bu kitaba? Buna 3 il yarım. Çünki bunu yığmaq, toplamaq, bu qədər şəkillər, hasını qoymaq, nələr var. O özdə yazılar, tamam var. Paralel də işləyirsiniz, oxuyub dərslə deyirsiniz. Dərs deyirəm, əlbəttə. Çox böyük işdir, kitab çıxarmaq, özə tibbi kitab. Elə olub ki, səhərə qədər, bax, siqaret çəkirdim o vaxtı. Siqaret damağımda üstünə. Bəli. Səhərə kimi işləmişsiniz, səhərə işləmişsiniz. Bəli, çox. O üçüncü kitabınız da tibblə bağlıdır, yoxsa? Onu ilk dəfə onu yazmışam. Bunu? Yox, o birini. Bəli. Bəs, Rəşmən, siz məsəl üçün zəngin həyatınız var da 87 il kimlərlə görüşmək, bu həyatla bağlı memuarlar yazmaq düşünmüsünüz? Yox, düşünməmişəm. Çox adamlarla görüşmüşəm. Mən Moskvada olanda və burada Bakıda 1975-ci ildə Tibb Elmlər Akademiyasının SSR üzrə burada böyük bir kongresi keçirildi. Mənə 3 nəfər professor, akademik tapşırılmışdı. Birincisi, Maşkovski, o reseptorlu kitab yazan var mı? Dərmanlar, reseptor, onları yazan Maşkovski idi. İkincisi, Aniskov idi. Üçüncüsü,
familiyası nədir? Trestada itin başına bir it də calanmışdı. Bu it hürürdü, bu yatırdı. Bu hürəndə o yatırdı. Maraqlı. Maraqlı elmi araşdırmalar aparan alimlərdir. Onlar mənim deməli Allah rəhmət eləsin bizim kamança çalan Habil Əliyevlə tanış olmağıma səbəb olub. 4 gündən sonra deməli bizim kim var? Bizim kafedranın müdürü Qəhrəmanov idi. Çox böyük alim idi. Hayf ona. Heç çilenkor da vermədilər ona. Bax həyatın bu üzləri var. İçin yanır, yana gedirsən bu dünyada. Gəlir sənin başına bir dənə ağız adam qoyurlar rəhbər. Bu adam çilenkor da olmadı. Başqalar ondan zəiflər, savadsızlar. Hamısı çilenkor zad oldu. Bax məsəl üçün. Amma bir siz onu xatırlayırsınızsa bu bax kino çəkdirmiş. Nə danışsa mən onun haqqında. O reformator alim idi. Elə bir alimdir. Bizim köhnə sınıq sökük aparatlarla zaten Alvar aparatı gətirdi Fransadan. Pyotr Kuzmiç Anoxun o qədər savadlı idi ki, Moskvaya da Pyotr Kuzmiç Anoxun buna neyrokimiya laboratoriyası açdırdı Bakıda. Gəldi, icazə aldı, xahiş elədi dövlətdən, Nazirlər Kabinetindən çıxış elədi televizorda Pyotr Kuzmiç Anoxun. O böyük alim idi o. Onun həyatı çox belə məni yandırdı, tökdü o qədər. O nə imkan vermədilər bir kitab yazaq onunla bir yerdə. Nə imkan vermədilər ki, ona bir çilenkor verərlər. Onu necə faydalı kitab olardı bir yerdə yazsaydınız. O dəriyə idi ayol. O elə belə adam deyildi, bilirsən nətər. Ona bircə ikinci rəqəm ver, onu elə formut eləsin, elə qabiliyyətinin sahibi idi. Sən nə danışırsan? Qəhrəmanov eyni zamanda fikir ver. Mədədən, bir fistuladan 4 dənə mədənin, 12 barmaq bağırsağın, ödün, bir də mədə-altı vəzin şirəsini alırdı. Bizcə fistula ilə. Bunu hələ vaxtı ilə kim? Pavlov arzu eləyirdi ki, kəş nə olaydı, təcrübə zamanı bu fistulalarla o şirələri alaq, təcrübədən sonra fistulalar həzmdə iştirak eləsin. Sən o həzmdə iştirak elən şirəni xaricə tökürsən, o normal hal o deyil axı orqanizmdə. Bax, onu ilk dəfə həyata keçirən o Qəhrəmanov idi. Ona bəlkə də Nobel mükafatı düşür. Bunu hardasa yazıblar, işıqlandırıblar mı? Nəyi? Bu məsələni. Bu məsələni biz kafedramızda onun bütün bu əsərlərinin hamısını. Sizin çoxlu aforizmlər yazıblar. İndi mən sizə bunu dəqiqləşdirək görə bu doğrudan sizin fikirlərdir, yoxsa? Məsəl üçün belə bir fikir var. Rəşid müəllim deyir ki, Azərbaycanda təkcə o dünyaya vizasız getmək olar. O mənim sözümdür. Yəni ki, ancaq ora, yəni viza orada lazımdır. Bu sizin fikirdir. Bəli. Məni çox, nə bilim, öldürürlər, qaldırırlar başıma. Bilirəm. Sovet rejissoru və senaristi var idi Savva Kuliş. İnsan başqalarına deyil, öz vicdanına hesabat verməlidir. Sizin buna fikriniz? Çox böyük söz. Və ondan böyük söz yoxdur. Özünü tanımaq, Bəli. Və xalqa nə qədər layiqli olduğunu bildirmək. Onda sən olursan insan. Yoxsa, ay yalana pakazuxana bu şəkildə çək orada. Mümkün deyil onlarla qarşı. Vicdanın qarşısında əziyyət çəkirsən sən ki, sən bunu niyə mən o vaxtı demədim, niyə bunu eləmədim? Bax, ona görə də mən hər yerdə, məni də and işdirən bu düzgün sözə mənim orta məktəb müəllimim olub. Bilirsən nətər olub? Həm də siz ailədə və məktəbdə bunu görmüsünüz deyə və bunu... Bizdə bilirsən nətər. Mənim bir nəvəm var, 6 yaşı var, 7 yaşı var, 1-ci sinifdə. Avasan. Mənə gəlib deyir, baba, deyirəm, nədir? Məni yaşadan bəlkə o qızdır. Mənim 6 nəvəm var. 6-sı da, 5-i demək olar ki, bındırkindir. Biri dövlət hesabına Türkiyədə oxuyur. Maşallah. O qədər yüksək bal topladı ki, $1000, mən də çox maaş alırım. $1000 stipendiya verir hökumət ona. Sağ olsun bizim. Tip sahədə olan yox, başqa sahədə. Zaten kompüter injineriyası. Çox belə İngiliscə özü hər. Deməli, nəvəm deyir ki, o 7 yaşda. Baba, deyirəm, nədir qızım? Deyir, bu insanı Allah yaradıb da. Deyirəm, əlbəttə.
Və deyir, Allah çox sevir insanları. Deyirəm, adam yaratdığını çox sevər. Mən bu kitabı çox sevirəm ona görə ki, bunu mən yaratmışam, mən yazmışam, mənim evlatlarımdır bu. Bu kitabı cırmaq olmaz, bunu əzizləməliyəm. Deyir, baba, Allah insanı çox belə sevirsə, niyə öldürür onu? Balaca uşaq sualına baxayım. 6-7 yaş. Nə qədərlədim, dedim, qızım, Allahın işinə, onun işinə qarışma. Bir gün, 2 gün, əl çəkmə deyib məndən. Əl çəkmir deməlisən sən bunu. Hər sual cavab tapan rəşqələr onu tapa bilmir. Tapam 3 gündən sonra belə yalanla bir düzəltdim ona. Nə dedim? Dedim, Gülü, bax, sən boğazın ağrıyır. Maman da deyir, boğazın ağrıyır olmaz. Sən də ağlayırsan, qışqırırsan, ananla dalaşırsan ki, marojnan al. Bəli. Bax, sən normal adam deyilsən. İnsanlar çox səhvlər edir. O səhvlər yığılır. Axırda Allah deyir, yox, sən bu dünyalıq deyilsən, səni öldürəcəm. Hə, maraqlı cavab. Bu, deyirəm, gələcəkdə insanlar mükəmməl olacaq, səhv eləməyəcək. Sən mamanın sözünə baxırsan, yalan danışmırsan. Baba, bir də qal. Bircə dəfə yalan danışmışam sənə. Nə? Siniflərində yaxşı oxuyan tələbələr çoxdur. Müəllimələr çox gözəl müəllimədir. Bilir. Deyirəm, orada birinci yerdə olduran kim? Deyir, mənəm mən. Deyir, mən döydüm, ay baba. Məndən yaxşı bilən var, bir oğlan var. O, İngiliscə bilir yaxşı, mən bilmirəm. O məndən üstündür. Mən ikinci yerdəyim. Mən səni allatmışam, bağışda. Bax, dedim, günah da, bax. Bunu Allah yazır, gələcəkdə öldürəcək səni. Ay Allah. Necə gözəl, maraqlı təhlil. Bir də görürsən, gəlir belə. Baba, bu sənin qızın var, mənim mamam, anam. Bu elə yalanlar danışır, ay baba. Mənə söz verir, eləmir. Nə bilim, nə söz. Balaca uşağın indidən düşüncəsi çox yaxşı inkişaf edib. Rəşməm, siz özünüzü bütün zamanlarda yaxşı həkim hesab edirsiniz? Bütün zamanlarda yox. Elə şey. Gənclikdə yox, deyək. Elə heç indi də yox. Mən bilirsən nətərdir? Azərbaycanda çox yaxşı həkimlər var oğlum. Bəli. O qədər yaxşı həkimlər var. İnanırsan, heç onlara xəstə gedib bəlkə çatmır da. O adamların xəstəsi çoxdur ki, onların reklamı var. Bəli. Reklama inanırlar insanlar. Bu da reklamı sevmir, izin reklam eləmir. Ona görə bunun xəstəsi onlardan azdır. Azdır. Məndən nə bildinmi? Bəli. Ona da deyirəm ki, niyə sən reklam edir? Deyir, Rəşid müəllim, yaxşı həkimdir, həddindən artıq. Bilirəm axı, mən bunu savadını bilirəm, qabiliyyətim. Deyir, Rəşid müəllim, mən reklam eləsəm, mənim xəstəm çox olacaq. Mən gündə 20 xəstədən artığını qəbul eləmərəm. Eləsəm, mən yanılacam və o diqqətliyi yarada bilməyəcəm xəstələrimə. Fiziki çökəcək. Bu məsələ var. Tamam, doğru. Sevimli yazıçılarınız Drayzer, Dostoyevski, Tolstoy. Bunların adlarını çəkmisiniz. Bəli, çoxdur. Onlar xarici ədəbiyyatdan. Shakespeare də gözəldir, Goethe də yazılır. Bilirsən nətərdir? Onların içərisində ən qüvvəli mən Voyniçi hesab edirəm, Ovodu yazan. Ovod qədər mükəmməl yazılmış bir. Bir də Makaki var, Yapon, Norveçli Les. Norveç meşələri. Bu yaxınlarda onu oxumusunuz. Bu yaxınlarda oxumuşam onu. Çox maraqlı, bütün Yaponiyanın o kasıb vaxtın iç yüzünü açıb, it günündə olublar onlarda. Bəli. Deməli, Aynesdəki o məşhur çıxışınız, məsəl üçün, çox hamı bəyənmişdi təbii ki. Orada o fikirləriniz ki var idi ki, mən neynirəm o qızıl teşdi ki, mən içində onu qan qusuram. Yəni, məni o Avropa marşını bura gətirin. Bəli. Bunu Rəşid müəllim tələb eləmişdi və ona görə də bir anda həqiqətən çox sevgi qazandı və bu da bəlkə kimlərisə qıcıqlandırdı, elədi. Və orada bir yaxşı, deyir ki, xalqımın çox gözəl problemləri var. Gözəl problemlər. Bu da çox maraqlı, ironik, amma çox ciddi bir məsələ idi. Bəli. Və demişsiniz ki, mən heç vaxt vəzifə dalınca qaçmamışam, heç vaxt da seçkilərə getmirəm, problemləri demək üçün deputat olmağa gərək yoxdur. Yenə də problemlərdən danışmağa davam edəcəm. Mən vətəndaşam, Azərbaycanlıyam,
Azərbaycanda yaşayıram və dövlətimi çox sevirəm. Bəli. Kimin səhvi varsa üzündə deyirəm, deyəcəm də. Bu mənim kredomdur. Bəli, bu sizin həyat kredonuzdur. Çünki bunu mənim müəllimim öyrədib. Rəşid, sağlam həyat tərzi sürmək üçün nə etmək lazımdır? Qızıl qaydalar varmı? Var. Özünü ürəyində öldürməlisən, kəpəni boynuna taxıb yaşamalısan. Heç kəsə yalan deməməlisən və yaxşı qidalanmalısan. Artıq şeylər lazım deyil. İnsanların dərdinə şərik olmaq, çoxlu kitab oxumaq, hər şeyə bir həm tənqidi, həm müsbət cəhətlərini tapmaq çox önəmlidir. İnsanlara kömək eləmək. Bax, insan nə üçün gəlib bilsən bu dünyaya? Nə üçün yəni? Xəstə qalsın, sən heç bilmirsən. Xəstə qalsın. Sevib, sevilmək üçün cahana gəldim. Bunu hamı duydu, yar duyanmadı. Bu insanlar təkcə qadın sevgisi deyil. İnsanlar tərəfindən səni sevməlidirlər. Mən səni sevməliyəm. Sən də məni xoşuna gəlməlidir. Bunun bu frazası mənim xoşumadır, bu tərəfi yox. Bax, belə sevib, sevilmək üçün gəlibsən bu dünyaya. Biz ancaq sevgi fikirləşəndə qadın fikirləşək. Bir də yox, o sevgi o deyil. Atanı sevmək, ananı sevmək, vətəni sevmək, məmləkəti, dövlətini. Dövlətin üstündə mən bir nəsli kimi desə qıraram mən. Mənim dövlətim əldən geçsin. Çexov deyir ki, insanın gərək hər şey gözəl olsun. Üzü də, geyimi də, ruhu da, arzuları da. Rəşmən, buna əlavələriniz var. İnsanın üzünün gözəlliyi özündən asılı deyil. Mən buyamsa, yaxşıyamsa və yaxud tüküm varsa... Məncə o nə mənada deyil? Yəni, saçın darasın bir üzünə əl gəzdirsin, üzün məsələsin. Məncə o mənada deyil. Yox, bəlkə elə deyil. Onun özü də zad olub, həkim olub. Həkim olub, bəli. Bilirsən, sən boylu puxunlusansa, gözəl quruluşun varsa, simmetriksənsə, sən atana, anana borcundur. Burada sənin heç bir zasluqan yoxdur, heç bir şeyin yoxdur. Sən savadlısansa, xalqına xidmət edirsənsə, öz sənətini mükəmməl bilirsənsə və dövlətinə və xalqına xidmət edirsənsə, sən onunla hörmət qazana bilərsən. Gözəlliyi ilə hörmət qazanır və yaxud gözəlliyi ilə heç kəsə yaraya bilməz. Əsas beyin, düşüncə və düşüncə. Gözəl cavab. Elə Rəşid müəllimin belə bir fikri var. 30 yaşında ağlın yoxdursa gözləmə, olmayacaq. Yox, onu Rəşid müəllim, onu bilirsən kim yazıb? Aha. Onu yazan... Hansı şairin fikri? Bəli. Rəsul Həmzətov yazıb. Maraqlı. Bilirsən nədir? İnsan ceyranın balası, atın balası anadan olan kimi ayağa durur və qaçır və inəyin balasıdır. Yer üzünün əşrəfi insan otura da bilmir. Niyə? Heç düşünürsən var. Çünki o torpaqda yod var, onlar ot otlayır, günəş şüası düşən kimi o yod buxarlanır və alır. Sinirin üzərində miyelin qişa deyilən bir qişa var, o əmələ gəlir, boğum-boğumdur, ramye boğumu deyirlər. İmpuls ondan hoppana gəldi, səzələ çat, səzələ təqəli silir, qaçamır. Gözəm ceyran, əsli yıxıldı və sonra düzəldi və getdi. Niyə ayağa durur və qaçır? Orada yod var, amma beyində 50 milyard neyron var. Onun miyelinləşməsi üçün 30 il vaxt lazımdır. 30 il? 30 il. Neçə yaşın var sənin? 44. Sən keçibsən onu, yağlısan ya dəlisən, sən bilirsən. Keçibsən. Çalışır ağıllıya doğru gedək. O, Rəsul Həmzətov, gör şairlərin uzaq görənliyi var. O yazıb ki, 20 let, onu rus çoxmuşam başda. 20 let, sila есть, если нет, ничего не будет. 20 yaşında gücün, qüvvən varsa var, yoxsa gözləmə olmayacaq. Onu 20 yaş deyib, 30 deməyib. 20 yaşında gücün, güc, söhbət güc, ağıl deməyib. Maraqlı fikirdir. 30 лет, ума есть, и если нет, ничего не будет. 30 yaşında ağlın varsa var. Yəni sinirlərin üzərini bütün miyelin örtdüsə, sən ağıllısan. 30 yaşını keçdisə, ağlın varsa var, yoxsa gözləmə. Elə duraqsan ki, duraqsan, 70 yaşında da. 70 yaşında da. 40 лет, богатство, деньги есть. И если нет, ничего не будет. Səninlə məndən nə deyək? Olsa nə xeyri var? Yox, talım oldu, nə qarırırıq? Heç bir şeyə.
Buna qədər lazım idi. İndi bax bu günlərdə bizə lazım idi. Olmadısa indi mən pullara kağız kimi baxıram. Kağız. Rəviş rəhmətlik deyirdi. yəni. Deyir, mən dünən deyir, mən pul lazım idi. Tapılmadım. Bu gün deyir, Bir verirlər. neçə oldu. Səhv eləmişim ki, mənə bu dünən lazım idi. İndi deyir. Düzdür. Qəlbə Çok adam. iyi, doğrudan elədi. Ama bir Rəşid müəllim var. O da deyir ki, 50 lет здоровье есть, если нет нижди не будет. 50 yaşına qədər sağlamlısa qorxma, sağlam gedirsən. 50 yaşına qədər tam balet, tut balet deyirsən, ağrı üstə ağrı gələcək. Gözləmə. Bu sizin fikrinizdir. Bəli. Gözəl. Bir dənə şərh var, məni o qədər güldürüb, bir yaxda danışıram bunu. Deməli, bir nəfər yazmışdı bunu, 2022-ci ildə yazıb. O. Deməli, hansısa bir kənddə gəlin qaynatası ilə televizora baxır. Rəşid Mahmudov orada çıxış eləyir. Gəlin də deyib ki, Rəşid Behbudov budur. Mən onu da görürəm. Bəzən ucqar yerlərdən danışırıq. Bəli. Belə bir insan ki, orada təhsil olub. Bu adam hələ Rəşid Behbudovla Rəşid Mahmudovu ayıra bilmir. Bunu nə qədər görmüşəm mən. Bəladır o. Bəli. O bilirsən nətərdir? Bizim hələ o bizə unutqan xalq deyirlər. Mən havayı demədim o yod məsələsini. Mənə yod Rəşid də deyirlər. Zakon Rəşid. Çünki son çıxışları sadəcə yodla bağlı. Bilirsən yod nədir? Bu oğul. Yod elə belə şey deyil. Yod insanın ağlıdır. O sinir üzərində miyelin qışı ağıldır o. O varsa ağlın var. Yoxsa yoxdur o. Yod çox vacibdir belə bax. Çox vacibdir. Vacib yox, çox var. O da bizim torpağımızda, suyumuzda azdır. Nə qədərdir? 21 47. Olmalı 125 pikogram. Gün nə qədər azdır. Japonlar nə qədər? Onlar dənizin, dəniz otundan, dəniz kələmindən, dəniz yosunundan qidalanırlar, dənizdə də yod doludur. Bir sutkada 7000 pikogram yod qəbul edir. Onun rəis oymur, bu su var mı? Suyuna yod tökür o. Problem nədədir ki, bizdə niyə o qədər deyil? Problem nədədir? Torpağında yoxdur. Torpağımıza yoxdur deməli. Suda yoxdur. Torpaqda olur suda. O toplayır, torpaqda buxaranı alır, o da gəlir, bax bunlara çatdı, bax bunlar hərəkəti var, ağlanma yoxdur. 50 milyard buradadır, onun üstü gərək hamısı yeniləsin ki, ağıl olsun. Anladınız? Başa düşdüm. Təəssüf ki, yodumuz yoxdur. Yoxdur, bax, təəssüf ki, yoxdur. Bizə unutqan xalq ona görə deyilir, yaddaşımız yoxdur. Sinirdən impuls keçmir. Yaddaş bizə nədir? Bax, belə bir dövrə var. O krugu impuls daima dövləmədi. O sinir üzərində bir miyelin qışası yoxsa gəldi burada. Dilimin üzərində plan gəlir. Elə olub bu ən yaxın adamın dili. Deyirsən adı yadımda çıxdı. Bu şeylər hansı kitablarınızda var? Bəs nə? Rəşid Mahmudov deyir ki, qadınlar danışa-danışa qadınların evini yıxır. Özləri bir-birinin evini yıxır. Özləri bir-birini, qadınlar qadınların evini yıxır. Sonra İnsanları məhv edən siqaret filan deyil, insanları 12 saat işləmək, aşağı maaş, kredit, ipoteka, ailə qarşısında xar olma sıxıntısı və daim əzilmə qorxusu məhv edir. Tamam, doğru. Möhtəşəm. Həqiqətən belə. Həqiqətən belədir. Həqiqətən. İnsanlar yaşamır, yaşamağı biz unutmuşuq. Yaşamaq deyil ki bu. Bu Ruslar deyir, suşestvuyum. Evet. Sən nəvənə bir dənə şey ala bilmirsənsə, pulun yoxsa, çatdıra bilmirsənsə, dolana bilmirsən. Azca görürsən ki, mağaza qarşısından uşaqla keçir. Deyir ki, yox, gəl bura girməyək, pul yoxdur deyə. Uşaq amma istəyir nəyəsə. Əlbəttə. Çox çətindir. Nə qədər Çətin deyil, qabağını, o pulun qabağını məmurlarımız alıb. Əhməd Ağaoğlu'nu tanıyırsan, eşitmisən? Əhməd Ağaoğlu 1900, bilirsən də, Fransada dövləti quran olub. Bilirəm, bəli. Sankt Peterburgda dövləti quran olub. Atatürk'ün müşaviri olub neçə. 1907-ci ildə bax o sənin heykəl var dedin Zərdabi ha. O Zərdabinin cənazəsinin üstə gəlib. Gəlib cənazə bax belə uzanır. Əlini qoyur cənazəyə deyir: "Ey müqəddəs ruh, sən o dünyaya gedirsən. Gedəndə o dünyadan bizim valideynlərimizin yaxasından tutub silkələyərsən. Bu nə məmləkətdir mənə qoyub getmisən? Rəisimiz oğru, məmurlarımız rüşvətxor, ziyalılarımız da bir-birindən didişməkdədir. Bax, odur. Rəşid müəllim,
Yazıçı Alanla Alanın kitablarını oxumusunuz yoxsa? Onun bircə kitabını oxumuşam, çox xoşuma gəlib bu özdə. Onlar niyə düşmənzə deyiləm mən onu, amma düz eləmədi o, gəlməydi mən, heç kəs ondan demirdi. Hə, kimsə dəfnindən gəldi. Ha, İlyas Tapdığın dəfnində gəldi, şair yoldaşıdır. İlyas Tapdıq nə səhv eləyib. Gəlməydin, muavirini göndərəydim, denən xəstədir, gələnmət, bağışlayın. Amma gəlməyini qiymətləndirdim, deməli harasa hörməti və sayğısı var və dostluqları yəqin ki olub, ona görə gəldi. Olub bəlkə. Ola bilsin gəlib çıxış eləməyib. Rəşid Doktorun ən çox sevdiyi Azərbaycan filmi. Hamısını çox sevdim. Vallahi Azərbaycan filmləri qədər dünyada yaxşı filmlər yoxdur o. Çox müqəddəsdir. Bir Rəzanovun çəkdiyi filmlər. Bax, elə Rəzanov adını çəkmişdim. Rəzanovun çəkdiyi filmlər xoşuma gəlir. Bir də Azərbaycanın filmləri. Bir də mənim o nədir? Bizə film deyəcəm. Onu bizimkilər də çəkib. Buraxmırlar onu iki seriyadan, 4 seriyadan ibarətdir. Onun bircə seriyasına baxmışam. Efirlərdə getmir. Bircə dəfə televizorda verdilər və onların artistlərini çağırdılar. Dedi, yenə bütün padişahları, ölənlərin hamısını zadı yığıb sud eləyirlər. Aha. Məhkəmə. Məhkəməsi gedir. Fatihlərin divanı. Fatihlərin divanı. Ramiz Həsənoğlu'nun çəkdiyi bizim film. Hə. Teymur Ləng divana gətirirlər. Çox gözəl tamaşadır. Onu qədər mənə ləzzət eləyən ikinci bir film ola bilməz. Orada Ramiz Həsənoğlu çəkib rejissor və aktyor Süleyman heyətində nə də Fatihlərin divanı. Bilirəm, Fatihlərin divanıdır. Kimsə onu rejissoru zaddır. Ramiz Həsənoğlu ASTV-də doğrudan. Hə, odur da. O evləri köndələn yana çəkən, amma gör necə böyük rejissordur ki, bu formatı da çəkib. Yəni Fatihlərin divanı Fatihlərin divanı qədər belə dahiyanə. necə orada divana çəkirlər, Teymur Ləngi və suallar gedir. Amma Teymur Ləng də onların hamısını cavablayır ha. Verir ha. Çox gözəl. Əslində o tamaşaya baxanda Teymura qarşı bir simpatiya yaranır adamda. Niyə yaranmasın? Hə, Fuad Polatov da yaxşı oynayıb orada. Möhtəşəm. Elə ondan soruşdular, deyir, gələcəkdə eləyəcəksiniz bu, yəni gələcək. Ondan sonra onu daha buraxmadılar televizora. Həsən Həsənov var, indi Xalq qəzetinin redaktorudur, deyəsən durur mu? Ədəbiyyatçıydı, bu ASTV-nin müdürü idi, müdür müavini idi. Sonra Xalq qəzetinə redaktor keçdi. Onun qızı Mednisdə oxuyurdu. Mən cırnadırdım, bu nə də bu, müəllim bir televizyon verirdi. Mən dedim ki, bunu verin də deyir, qoymurlar verməyə bu kinonu. İndi 4 seriyasını gəldi, mənim qardaşım apardı, baxdı, dedi ki, qaytaracağım, hələ də qaytarır. Diskini. Hə, diskini. YouTube-da var və indi onun adını çəkir. Çəkirmi? Çəkir, ha. O dəhşət film. Yəni onun adı çəkilir. Onun qədər qüvvəli film mən Kaş görməm. onu tez-tez göstərərlər. Mən bunu demək istəyirəm. Bəli, onda insanlar öz hər şeyini biləcəklər. Mən Ramiz Həsənoğlu'nu da salamlayıram. Mən də buradan onu mən bilmirdim Həsənoğlu. Çox böyük. Mən simpatiyam var o kinoya. Allah onu qorusun, onu çəkənin canını sağ eləsin. Belə filmləri yaratmaq lazım. Bu tarixi əsərlərdir. Çox böyük əsərlərdir. Böyük. Mənim verilişimdə qonaq olub bundan danışmışıq biz. İndi o linki mən sizə göndərərəm. Bütün tamaşalardan danışmışıq. Eldar Riyazanovun adını çəkdi. Mənim də çox sevdiyim rejissorlardan biridir. Məsələn, Riyazanovdur, Daneliyadır. O da yaxşı. Max Zakharovdur, Gleb Panfilovdur. Bunların filmləri o qədər mənalı, məntiqidir. Bəli. Və Sovet filmlərindən o biri var. Məsəl üçün biz onu həmişə yeni il axşamı baxırıq. O da gözəl. Taleyin ironiyası. Yeni il axşamı o filmə baxmağı sevirsiniz? Bəli. Həmişə baxmaq istəyirəm. 75-də çəkilib. Amma elə bil ki, bu gün də o filmə baxanda elə bilsən sən də ordasan. Ordasan. Yeni il axşamı o necə o qarın yağmağı, zərlər, o saat göstərməsi, şampan. Yəni yeni ilə aid olan bütün o detalları orada verib. Sovet dövlətini tərifləyirsən, bax orada həmən küçə Sankt-Peterburqda da var, Moskvada da var. Bəli. Həmən ev gedir orada. Bəli. Yəni təkrar olunmamalıdır da bu. Hətta indi bu yaxında orada müsahibə veriş eləmişdilər. Deməli o evə nəzarət edən o komendant dəhlizdə bir komendant var. Qadın da oturub orada, telefonu da var. Deyir ki, hələ də mənim telefonuma zənglər gəlir. Nadia və Jenyanı soruşurlar. Bax, kinonun gücü budur. Çox gözəl. Çünki nəyə görə? O adam Riyazanovda belə bir şey var. Məsələn, bu kitab burada olmalıdırsa, çəkəcək. Yoxdursa, atminit gedir
Və deyir ki, yox, bu getməlidir, sabahlarını təzədən çəkməli. Biz amma deyirik ki, bu yoxdur, bunu qoy da bura, birtər yola verərik. Kinoda bu olmamalıdır. Hətta biz Xalidə Quliyeva ilə veriliş eləmişik burada. Nəsimi filmində Fatimə. O dedi ki, biz getmişdik Qobustan o tərəflərdə çəkiliş eləməyə. Teymur Ləngin, Yusif Vəliyevin papağı yaddan çıxıb qalmışdı kino studiyada. Dedi ki, sönkəyə başlayanda Həsən Seyidbəli dedi ki, bəs bunun papağı ona. Atminit oldu. Getdilər onu kino studiyanın nə qədər yol var. Bəli. Və həmən günü atminit olundu. Məsəl üçün başqa adam olsa deyək ki, oradan başqa bir papaq ver. Amma Teymur Ləng olmayacaq axı. Yox, olmayacaq. Filmin gücü odur. Bəli. Çox gün. Niyə mən sizə açıq deyirəm, dünyanın bütün şah deməli artistlərinə baxıram. Bizim artistlər qədər qüvvəlisi yoxdur. Açıq deyirəm. Çox qüvvəlidir bizim artistlər. Nəsibə Zeynalovanın deyim. Ondan sonra məsələn Rəşid Behbudovun mu deyim, hələ müğənnilərdən də. Ondan sonra məsələn Həsən Turabov. Həsən Turabov. Həsən Məmmədov. Həsən Məmmədovun mu deyim. Hələ yadıma düşdü, çoxdular kişi. Hamid Xanzadə, Şahmar Ələkbərov. Niyə Onun necə gözəl səsi var. Görüm niyə demədin sən birini? Həsən Əbluc. Həsən Əbluc da. Hələ niyə demədin birini? Rasim Balayev niyə demirsən? Rasim Balayevlə mən hər həftə görüşürəm. Mən çox istəyirəm onu. Çox. Onu qədər heç kəs o filmi yaradanmazdı. İlahi. Nə qədər böyük bizim artistlərimiz var. Ələsgər Ələkbərov. Onlar Yusuf Vəliyev, Məmməd Rza Şeyxzamanov. Onlar tarix yazdılar, getdilər. Bax, o Rus dövründə 60-cı illərin bütün artistləri idilər oğul. Azadlığa çıxdıq, özümüzün yaratdığımız kimdir. Hani mənim o kompozitorlarıma o köynələr? Hani onlar niyə əmələ gəlmir? İndi özümüzük. Qara Qarayev yoxdur, Fikrət Əmirov yoxdur. Yoxlar, hansını deyim? Akşin Əlizadə. Nə Akşin, nə hamısı. Fikrət Əmirov şur yazıb, mən onu Amerikanın and olsun Allah zadından orada bütüklərim biz olub, orada çaldılar. Ona baxmışam mən. İndi nələr var orada? İndi bizdən Azərbaycanlı nədir? Nəsimi ili hesab elədilər. Məndə sığar iki cahan, mən bu cahana sığmaram. İranlı bir oğlan var, Samir Nəyevi. Nə yaradı o? Nələr yaradıb? Bizim bütün artistləri yığıb, xarici. Orada böyük bir dəstədən məndə sığar iki cahan, mən bu cahana sığmazam. Aləmdir. Kompozisiya. Kompozisiya. Böyük. Mən çox ləzzət elədi o da. Rəşmən, sevdiyiniz bir film adı çəkin, Azərbaycan filmi. Mənim sevdiyim kino ən çox Ovoddur. Əcnəbi filmlərdə. Qadın Rusun. Bildim. Ovod filmi qədər mənə təsirləyən ikinci bir film yoxdur. Gör nə yazır ya axırda. Artur tutulub, atası Montanelli'dir. Montanelli əmr verib ki, bunun ölümünə. Atası, indi bunu tutublar Arturu. Hamı qaçıb, inqilab eləyirlər bunlar. Arturu tutub türməyə qoyublar. Deyir, sana ölüm hökmü verilib. Buna da Montanelli din xadimdə qol çəkməlidir. Hələ çəkməyib o. Deyir ki, nə istəyirsən, son sözünü deyir, sən güllələnəcəksən. Deyir, Montanelli mənim ayağıma gəlsin. Montanelli gəlir. Deyir, orada uzun sözdür. Bu deyir, Richard Nepert, sən mənim atamsan. Mən Arturam. Artur gözəl göçək. Ozu dərs deyib ona, universitetdə oxuyub. Bu gedib Amerikada üzü zadı yanıb, dəyişib tamamilə. Artur olub Ovod. Zəhər tökən deməkdir, acı. Acıdır. İndi bu kinodan deyir, gəl kimin nə həddi var səni tutsun. Gəl gedək oğlum. Deyir, ya. Öz elə xəstəliyi var ki, o xəstəlikdən o tutan kimi çoxları özlərini öldürür bu xəstəlikdə oğlum. Yox, mən qisas almalıyam. Montanelli'dən öz atasından qisas alır. Öz atasından qisas alır. Qisas almaq, gör nə tər. Öldürmək yox, onu başqa formada. Başqa formada. Deyir ki, ata, sənin iki yolun var. Deyir, nədir? Birinci yolun, sən bu işi atıb, gəlib bizə qoşulacaqsan, bizlə inqilab eləyəcəksən, bu dövranı dəyişdirəcəyik.
İkincisi, öz əziz və yeganə xələfin olan Artur'un ölüm cəzasına qol çəkir, imza atacaqsan. Vay. Çətin situasiya. Çətin situasiya. Gedib ki, bəs oğlum Montanelli, bə din, bə filan, institut, universitet, görür. Get fikirləşir, oğlunun ölümünə hökm verir. Vay. Orada türmədə yatdıqca o saldatlar, 10 dənə saldatlar var orada. Onlarla sigaret çəkirlər, dostlaşırlar. Bu yuridik fakülteti oxuyub, hər şeydən, dünyadan bilir, bunlara danışır. Amma o isə, o neyinir? Onlar buna qulaq asır, bu əskərlər hamısı. İndi güllələnmə günüdür. Gəlirlər, bunu divara söykürlər. İndi güllələyən kimdir? O dost olduqları, hərəsinə bir tüfək verilir. Bunlar atmalıdır ona. Heç kəs ürək atıb onu güllələmir. Hamısı tüfəklər buradan gedir. Kənara vururlar, hamısı qəsd. Oradan qışqırır Artur. Siz düz əmr verə bilmədiniz. Ona görə ata bilmədilər. İndi mən 1, 2, 3 deyəndə atarsınız və məni güllələyərsiniz. Acıqıtırır, part özü atır. Düz buradan atır, güllə orta beyindən keçir. Orada qırmızı nüvər. Onu zədəlirsə adam qıc olur. Qıc olub belə qalıb hələ komsomolun canı it canı olar. Part döşürlər onun sinəsinə. Amma orada qıc olub divara söykəli qalır. Bax. Güclü filmdir. Gəlir Montanelli ayrı, nə oğlumun öldürüblər ha. Gəlir deyib, Montanellinin ürəyi partladı. Ürək partlamasının özü də Montanelli üçün bir təsəllidir. Öləndən sonra nə təsəlli? Maraqlı. Arvadın Çox maraqlı. təfəkkürünə bax, qadın yazıb. Çox maraqlı. Ona qədər mən qadınlara bir cür baxırdım. Amma orada gördünüz ki, Onun o əsər. Hətta indi bu danışdınız, bir dənə fraqment yadıma düşdü. Məşhur Che Guevara var idi, inqilabçı. Bəli. Hətta buna ölüm cəzası verilirdi Bəli. və bunu öldürəcək əskər bundan o qədər qorxulmuş ki, yerində əsirmiş. Axırda bu ona komanda verir ki, Bu da özü verir. Sən adicə bir insanı öldürürsən, əmr edirəm öldür. Onda öldür. Yəni belə tarixdə insanlar olub. Bəs Yaşmən, Alain Delon, Jean Gabin, Adriano Celentano, belə dünyavi aktyorlar var. Safiyə Laden. Onlar hamısı böyük insanlar da onlar. O tarihləri var. Bilirsən nə tərdir? Sən Stalin də götür. Məsəl üçün Putin də götür. Stalin bir Hitler'də öldü. Şanelindən bir dənə paltar çıxıb. Bir dənə də əlində qəlyanı var. İkisi də prezidentdir. İkisi də idarə edir bu dünyanı. Dünyanı idarə edirlər. Biri nəfsinə hakim olub. Fikir verirsən, bu təzaddır. Deyir, bizim bir qovum vardı, şairdir. Təzadlar üstündə qurulan həyat səni sevindirir, məni yandırır. Gədəbəyli şairdin. Bəli. Dəmir Gədəbəyli deyil. Dəmir Gədəbəyli deyil, o da böyük şairdir. Əcaib idi, rəhmətə gedib o çoxdan. Bilirəm. Sevdiyiniz aktyor. Bir ad çəkin. Nəsibə Zeynalova. Gözəl. Sevdiyiniz rejissor. Ramiz Həsənoğlu və bir də zad. Həmən dediyin ikisi. Həsən Seyid bəy. Həsən Seyid bəy. Sevdiyiniz bəstəkar. Bəstəkar, vallah mən çoxlarını istəyirəm. Bax, məsəl üçün Şuru nətər yazıb o Fikrət Əmirov, Kara Karayev bildirimli yollarla nətər yazıb. Bunu bilirsən, gərək düşünəsən, biləsən. Təhcə bizimkidir, o baxın əsərlərlə də mən baxıram. Onların yazdığı dəhşətdir. Chopin, onların əsərlərinə bir qulaq asasan, diqqətlə. Onda sən biləcəksən, dünyavı adamsan sən. Ruhsal bir şeydir. Bəli, onlar qəribə, yox. Bizimkilər də çox qüvvəlidir, açıq deyirəm. Təbii ki, mən birini qarşı qoymaram, birinə qarşı. Hərəsin öz yeri var. Amma deyəmərəm, bu çisi dopxıdır. Sənə sual versəm ki, Səməd Vurğun yaxşıdır, yoxsa Mirzə Rəhbər Sabir. Nətər müqayisə eləmək? Hərəsinin öz yeri var. Hərəsinin öz böyük tarixi yazısı var. Yəni, bunlar bir-birinə qarşı qoymaq olmaz bunlar.
Onda ad çəkməyək burada. Ha. Və ümumiləşdirdik ki, hərəsinin adı. Hərəsinin öz yeri Hə. var. Sevdiyiniz futbolçu var. Var. Kim? Kim? Maradona. Yox. Maradona bilirsən, yaxşı futbolçu idi o zat. Özüm mənim. Narkotika qəbul edirdi, ona görə mən onu sevmədim. Amma deyirlər ki, Maradona'nın dövründə futbol daha güclü idi. Amma Pele'nin dövründə təzə idi deyə Pele daha çox parladı. Pele'dir mənim üçün ən güclü. Pele insan kimi də bir insan idi. Mən 1966-cı ildə Pele'nin SSR ilə birlikdə Braziliyanın oyununa qulaq asmışam. Mən onda Moskvada idim. Cavan oğlan idim. Getdik, bilet aldıq. Ki baxmısınız canlı. Baxmışam. Qarınça vardı. Ayağının biri bu candaydı, biri də belə. Qısaydı ayağı. Hə, biri ikisiydi. Ha, nətər qaçırdı, nətər... Bu Pele'dən sual verirlər. Siz neçə gol verir? Dedi, neçəsini istəsək bir elə gol vuracaq. Geldi o vaxtda SSR-nin İvanov vardı, Xruçlava vardı. Lev Yaşin vardı. Lev Yaşin vardı. O kişi olar. Allah'a and olsun getirip Pele'yi elma dururdu. Bir top gelen kim sürüyordu. Getirdi topu düz o cərmə zaten qabaq meydançası qabağına 6 dənə zaşitdi burada bunu. Lələyirlər. Əlini də belə qoydu da başının üstünə aşırdı da topu. Getdi gol vurdu. Bunu canlı görmüsünüz. Bunu görmüşəm mən. Maraqlıdır. Pele və Qarinca. Pele Onlar hamısı özəl Pele axı küçədən əskiləri birləşdirib top düzəldib. Yəni belə şeylə çıxan adam o dahi olur da. Pele dahi olub. Pele doğrudan da. Pele. Amma zat deyim sana sen dediğin Maradona da çok güzeldi. Ben çok hoşuma ama o narkoman. O narkotika ilə gedir. Əli ilə qol vurmuşdu. Deyir bu Tanrının əli idi. 86-cı ildə. Mən görmüşəm onu. Yox, indi bir şey var. Orada 2 qol vurub. Birinci o hamını keçib vurdu. Birinci qolunu əllə vurdu. Dedi bu Tanrının əli idi. İkinci də hamını keçdi vurdu. Yəni sübut edir ki, mən belə də vura bilərəm. Axı birinci yalançı sayılır, amma onu qəbul edə bilər. Çox, o da belə mən deyə bilmərəm. Teatra münasibətiniz necədir? Çox gözəl. Bütün Azərbaycanın teatrlarının hamısını mən tələbə vaxt görmüşəm. Deyinən niyə? Mən Sovetskdə qalırdım. Bunya Sərdarov Tupik 3 Dom 8. Orada Səltənət adlı bir arvad vardı. O Şamaxılı idi. Onun əri Ahsəb bəy Konstantinopolda qutarmışdı. Müharibə gedib gəlməmişdi. 2 oğlu vardı. Cahangir və Rafiq. İkisi də öldü. Rafiq məndən yaşlı idi. Deməli bu qadın teatrda işləyirdi. Nə o zad verirlər. Nə verirlər? Nəzarətçi, bələdçi kimi. Neçənci ildir? İlidən xatırlayın. 1955-60-cı illər. Onda sən yox idin qadın. Amma ki onda kimlər var idi teatrda? Kimlər? Müzdaq Əliyev. Və canlı bu insanları görmüşəm. Ələsgər Əkbərov. Ələsgər Əkbərov, Vaqif dramasını görən, nə danışsan. Amma əfsus ki, bu günə qədər mən çox sevdiyim, bilirsən, İblis əsəridir. İndi də var, amma başqa da indi müasir... Gərək ona baxaq. Məsələn, mən bir gün dəvət edib gedək teatra. İblisi aparım sizi. Hətta Ovod qoyulur, M teatrı var. Vidadi Həsənov xalq artisti. O da qoyulur. O da Ovod qoyulur ha. Hətta Respublika sarayında 2 gün davadan verdilər bu yaxında. Nə danışırsan? Sadəcə mənim oğlum zat, nəvələrim zat gedir, yoldaşım da paralar gedir, mən getmirəm. Deyirəm mən görmüşəm hamısı bunları. Elə biləm görmüşəm çoxunu. Yox, var. İndi Ovod da gedir, İblis də var. Mən azdıramada İblisə sizi dəvət eləyərəm. Allah. Deməli, dostluq nədir? Dostluq çox çətin şeydir. Mənim dostlarım var. Çox yaxşı adamlardır. Onun biri Rusiyada yaşayır bu saat. Adı Şahniyardır. Bizim öz yerimizdir, iş adamıdır. Yəni neçə ilin dostudur? Neçə ilin dostudur. Gör nətər, bu adam Asxini qutarıb. Bir müəllimi olub Vaqif adında. Bəli. O müəllim xəstələnib bu günə qədər onunla dostdur. O müəllimi apardı Rusiyada müalicə elətdi 1 ay, 2 ay onu qaytardı, gətirdi. O müəllimə deyir ki, xahiş edirəm, sənin may ayında gəlib
yubileyini keçirim, müəllim qoymur. İndi mənə zəng eləyib ki, 28 noyabrda sən ad günündə sənin dedim qət ola bilməz bu qərar. 100 adamın zadını verib. Biletini, Zadını siyasını verib ki, 100 adam gələcək. Ən az. necə? Onun pulunu verib oraya. Deyirəm, həyətə, indi geri qaytarın. İndi Rəşmən, deməli, belə bir rubrikadır, konkret sual və cavablar. Bax, indi bu dostluq nədir? Fikrində bir cümlə ilə. Dost, elə bil ki, özünün həyatını dostluğa bağışlayırsan. Budur. Vətən nədir? Vətən yaşamaq və ölmək üçün məkandır. Vicdan nədir? Vicdan özün-özünə kontrol və özünü tanımaq deməkdir. Düzgün yol seçmək, hamıya qarşı ədalətli və vicdanlı olmaq. Azadlıq nədir? Azadlıq. Azadlıq özünü öldürüb yaşamaq deməkdir. Maraqlı cavabdır. Xoşbəxtlik nədir? Xoşbəxtlik anlar olur. Xoşbəxt insan ola bilməz. Xoşbəxt 1946-cı ildən 1984-cü ilə qədər neçə alimə sual veriblər. Yığışın bu xoşbəxtlik nədir tapın. Tapa bilmədilər. Yəni insanın xoşbəxt anı olur. Bəli. Xoşbəxt insan həyatda olmur. Hamının mənfi cəhətləri də var, pis günü də var, yaxşı günü də var, xəstəlik günü də var. Mümkün deyil. Xoşbəxt adam yoxdur dünyada. Gözəl. Həyatda ən çox reallaşan və hələ də arzuladığınız, amma reallaşmayan arzularınız O qədər varmı? Çox. O qədər çoxdur ki, danışmağa bir danışmağa mənasız. Nə zamansa şəxsi həyatda və yaxud işdə boşluğa düşmüsünüz? Çox düşmüşəm. Amma həmişə açıq deyirəm, o boşluqlardan çıxmağa çalışmışam, mübariz olmuşam. Əgər mən həyatımı sənə hamısını danışsam, sən hönkür-hönkür ağlayacaqsan. Qalın kitab. Gəl danışmayaq. Hə, yaxşı. O qədər əziyyətlər çəkmişəm. İnanırsan, zəlillik çəkmişəm. Amma onunla da böyük daş olmuşam. Həqiqi deyirəm, bax bu Rəşid olmuşam. Təkcə sizin o xəstəxanada işlədiyiniz var ya, o Elə işin. bax. Orada çıxmaq mümkün deyil. Siz orada necə çıxmısınız? Orada çox çətin. Çox çətin. Filmlərdə və kitablarda sevdiyiniz janr. Hər janrın öz yeri var. Amma ən çox sevdiyiniz komediya ola bilər, dram ola bilər, melodram Bax, ola bilər. məsəl üçün drama. Məsəl üçün Səməd Vurğun yazır ki, soyuq məzara da zinətdir insan. Qiymətə bax. Bəh. Soyuq məzara da Zinətdir. insan. Ondan Böyük qüvvələndir. Nə taparsan? İnsanın qiyməti budur da. Həyatda ən çox nədən qorxursunuz? Abrımdan qorxuram. Abrımın itməsindən qorxuram. Qadınlarda qiymətləndirdiyiniz ən vacib keyfiyyətlər. Qadın olmalıdır. Anam kimi olmalıdır. Mənim anam çox hikkəli bir arvad idi. Öldürürdü bizi, məhv elirdi kişi. Qəddar qadın idi. Qəddar nə mənada? Oxumalısan. 6 uşağın altısında ali təhsil verdi. Əslində bu yaxşı bir keyfiyyətdir. Yaxşı keyfiyyətdir. Tələbkar. Mən özdə bilmirdim ki, bu hərfi tanımır ya. Buradan şeirdən, dedi, oxu, danışmamış buraxmır deyə. Elə şərti refleks yaranmışdı. Ona görə də siz Rəşid həkim olmuşsunuz. Hayır, olmasa heç kəs olamaz. Heç yox, elə qardaşlarım da, bacılarım da çox savadlı idi. Belə, inanırsan, mən şeiri o yüzdən danışıram. Hələ bu yüzdədir. Onda 6-cı, 5-ci, 6-cı ya 7-ci sinifdə yadıma. Hələ bu yüzdə baxır. Deməli, bu hərfi tanımırmış. Bu hərfi kirli tanımırmış. Bu bizim köhnə indiki əlifbamız var mı? Onu tanıyırmış. Latın. O dövrdə. Ha, o dövrdə. Bəs kişilərdə hansı keyfiyyətlər olmalıdır, daha vacibdir? Kişi 4 hərfli bir söz var. Ki, şi. Kişi olmaq, sözünə bütöv olmaq, düzgün olmaq, dürüst olmaq, evlatlarına düzgün tərbiyə vermək, ailəsini düz yolla aparmaq, para çörəyi düz yolla qazanmaq və onda o kişi olacaqdır. Allah eləyəcək onu. Kişinin tərifini verdiniz.
məşhur satirik var idi, Mikhail Jvanetski. Var idi. Onun belə bir fikri var. Əgər sizə dostlarınız və qohumlarınız zəng eləmirsə, deməli onlarda hər şey yaxşıdır. Düz fikirdir. Dostlarınız və qohumlarınız sizə zəng eləmirsə, deməli onlarda hər şey yaxşıdır. Yox, belə olmaz. Hər şey yaxşı deyil. Bəzən axı biliyorsun işi düşüb zəng vurur ki, falan şey. Bəli, bəli. O baxımdan deyil bu. Hə, o baxımdansa hə, düzdür. İşlər yaxşı. Elə bayaq Riyazanovun filmlərindən danışdıq. Alisa Freundlich var, indi də həyatdadır, 91 yaşı var və teatrda səhnəyə çıxır. 91 yaşında. Və 91 yaşında işləyirlər teatrda, bizi 65-də çıxardırlar. Neysə, onun maraqlı bir fikri var. Sətir altı sözlər getdi. Çox sevdiyim... Bu da sənin şeirlərindir. Onun belə bir sözü var. Hörmət, dostluq və ehtiras. Bu üç şeyin cəmi sevgini yaradır. Bəli, Bu düz. üç şeydən biri yoxdursa sevgi yoxdur. Ola bilməz. Buna əlavə eləyən yoxsa bəs eləyir? Elə bəs edəcək. Bəs deyir. Bəsdir. İndi müxtəlif fikirlər söyləyəcəm. Bunu tamamlamalısınız. Buyur. Əgər müharibələr olmasaydı, 3 nöqtə, Dünya inkişafdan qalardı. yaşamaq ona görə lazımdır ki, İnsan böyüdüb cəmiyyətə yetişdirmək üçün. mədəniyyət və ədəbiyyat ona görə lazımdır ki, İnsan tərbiyələnsin. əla. Həyatın müəyyən məqamlarında anladım ki, Müəyyən məqamlarında anladım ki, mən də çoxlu səhvlər eləmişəm. nə qəşəng etirafdır. İnsan kamilliyə yetişmək üçün İnsan kamilliyə yetişmək üçün vicdanı olmalı və dürüst yaşamalı. gözəl. Yaxşılıq etmək olar, amma bir şərtlə ki, Onu şərti qoyursansa yaxşılıq eləmək. Onda yaxşılıq olmur o. şərtsiz olmaq. Şərsiz olmalıdır yaxşılıq. Yaxşılıq şərsiz. Mən insanlıqdan bir şey tələb edərdim. O da vicdanlı olmağı. Əla. Mən o şəxslərə bir şeyi bağışlamıram və yəqin ki, heç bir zaman bağışlamayacağam. O satqındırsa. Gözəl. Əgər sən ədalətli adamsansa, Əgər sən ədalətli adamsansa, hamıya kömək eləməlisən. Hamıya. ümid hələ də ölməyib. Ona görə ki, gələcək hamını ümidlə yaşamağa. yaşamağa çağırır. Bir daha dünyaya gəlmə şansım olsaydı, bu dəfə Bu dəfə başqa cür yaşayardım. Heç belə yaşamazdım. mən o adamlara həsəd aparıram ki, Mən o adamlara həsəd aparıram ki, onlar vicdanlıdır, dürüsttür, haqqı deyəndir, sevgi nədir bilir, sevilir insanlar arasında. Bax, o insanlara həsəd aparıram. həyat nədir? Həyat özü, sözün mənası əziyyət deməkdir. Bəs ölüm nədir? Ölüm özü gözəl bir şeydir. İnan, o çox gözəl şeydir. Əgər normal ölmək varsa. Mən yaşadığımı yaşamışam bu günə qədər. Sizcə bu kifayətdir bu qədər yaşamaq? Ama insan yaşamaq istəyir, amma yaşamaq istəmirəm. Mənim bir dostum var, Taryel İsmailov, bir katedrada işləyir. Ailəvi dostluq, çox gözəl, dürüst, sağlam bir insandır. Ona deyirəm ki, xahiş edirəm, bütün qohumlarımızı yığaq, dostlarımızı yığaq, yaxşı bir qonaqlıq verim. Bütün zadalanda, Opskaya çıxanda çoxlu pul alırsan. O pulun hamısını yiyib, içək, çalaq, oynayaq. Sonra da Viyanama mənim havavur ölüm və gülə-gülə gül çiçəylə aparaq bastırağa, çala-çala ağlamayaq. Eftanaziya deyirlər. Eftanaziya deyirlər ona. Rəşmən, çox gözəl söhbətlərimiz alındı və sonunda istəyirəm gənc nəsilə tövsiyə belə bir məsələ var. O gənclərə çoxdur sözüm mənim. Ən birinci gənclərdən xahiş eləyirəm. Gənclik təzə alınmış kostyum kimidir. Əgər ona ləkə düşdüsə, onu təmizləmək olmur, oğul. Bəli.
Gəncliyinizdən öz şəxsiyyətinizi qorumağa çalışın. Hər şey üçün əyilməyin. Qürurlu yaşamağı bacarın. Çalışqan olun həmişə. Allah ruzinizi həmişə verəcəkdir. Bizcə şey də deyirəm, narkomaniyadan uzaq, sigaretdən uzaq, hərçəndir mən çox 60 il sigaret çəkmişəm, 86 yaşımda mən bir ilə yaxındır, noyabrın 8-də keçən atmışam və mən özümü, bax, bunu attığıma görə özümə sağ ol deyirəm. Yəni, bu pis işlərdən aralanın, çox içkilərə qurşanmayın. Bilirsən, keyf eləmək, o araq içmək demək deyil, əziz insanlar. Keyf başqa şeydir oğul. Keyf o musiqidən keyf almaq, o dramada deyilən bir sözdən həzz almaq. Bəli, mütaliə elə bax. Sən o vod oxu, o vodun başına gələnlər sənin başına gəlsə görsən nə inərdin? Gör, nələr var dünyada. Rəşmən, çox sağ olun. Sağ olun. Mən indi sonunda bizdə belə bir ənənə var. Ritual formasında bir-birimizə hədiyyə edirik. Mən istəyirəm sizə iki demək kitab hədiyyə edəcəm. Bir bizim dostumuz, görkəmli yazıcı Seyran Səxavətin Qapıların özündə qalan dünya. Mən onu çox sevirəm. Mənim dostum olub, zaman vaxtımın dostu olub. Bu son illər zadda görmüşəm. Keçən bir tədbirdə oldu. Hə, tədbirdə də oldu. Musa Əkbərli. Hə, Musa Əkbərli. Bir də bundan harda olmuşuq? Toğustu, nə İsmail? Məmməd İsmail. Məmməd İsmail. Hə. Yazıq. O cavan vaxtı yazmışdı ki, sən kimi aldadırsan ay zalim oğlu? Mən onun üzrə dedim, çox pis yazmışsan. Gərək yazaydın, sən kimi aldadırsan? Öz nəslini, öz kökünü, öz müsəlmanını, öz millətini aldadırsan. Ay köpək oğlu, ay donuz oğlu. Deyir, ona icazə vermirdilər o vaxtı yazmağa. Mənim öz müəllif olduğum kitabdır. Nə gözəl. Əvvəl Həsən uşaqlığın son gecəsinin Muradı, xalq artisti və o 7 oğul istəyirəm. Görmüşəm. Cəlal. 7 oğul istəyirəm Cəlal. Cəlal. Deməli, burada, bax bu kitabda onun xatirələri var. Bunu da mən yazmışam. Allah sənə. Amma bu sağlığında yazılıb. O isə o rəhmətə gedəndən sonra mənim onunla bağlı görüşlər və onun dəfni və s. Çünki o çox adam indi dəfnində olmayanlar biləcək orada hansı situasiyalar olub, Şeyx Əbdülün və digərlərinin kövrəlməsi və söhbətləri var. Ona görə də mən sizə özümün 2 kitabını verirəm. Bu 2 kitabı çıxıb və o da Ənvər Həsənovla bağlıdır. Çox sağ ol. Bir də Vüsal Tərlanoğlu. O İtaliyada təhsil almış rəssamdır. Rəssamdır və indi burada çox gözəl işlər görür, tələbələr yetişdirir. Eşq olsun. Hə, ona görə də biz Vüsalla belə bir hədiyyə düşündük. Xoş gördük. Çox sağ olun, təşəkkür edirəm. Nə yaxşı varsınız. Allah sizi qorusun. Təşəkkür edirəm. Nə gözəl, nə gözəl. Vallahi. Deməli, bu Bakıda çəkilib. Gedirdik, deməli, gördüm papaqçı var burada, papaq satır. Dedim, bunu neçə satsan, bunu dedi 200 manata, 300 manata. Dedim, hər yetənə verirsənmi? Elə bunun başımın papaq dedi. Bu dedi 200 manat, 250 manatdım, 200 manatlıq papaqdım. Dedim, yox, bu deyil, yox, bu o papaq deyil. Deməli, dedi ki, dedim, hər adama papaq verirsən sən. Papaq kişilər geyinər. Hər adama papaq vermə ginən, hər yolla ötənə papaq satma ginən. Elə pula görə adam kişi olmur ha sən. Dedim, gəldim, bunu geyindim. Gəldim, evet, dedi, niyə papaq bəsən geymirsən? Dedim, Qarabağ alınmayınca mən papaq geyməyəcəyim. Qarabağ alınmayınca mən papaq geyməyəcəyim. Bir də gördüm, mənim bir dostum, bax bu papaqdan birini belə tikdirib, general papaq tikdirmişəm sənə. Dedim, sağ ol, Qarabağ alınıb. Biri dedi ki, sana papaq tikdirirəm. Dedim, Qarabağ yarımçıq alınıb, yarımçıq papaq tikdirib. Buradan keyf qəlbələcə. Özdə belə kar içini bir əhli dərdən. O da 2 papağım var. Biri hələ onu qoyuram, hələ bunu qoymuram başıma.
Allah sizi qorusun. Nə yaxşı varsınız. Nə gözəl çəkmisən. Məndən o qəşəngdir. Vallahi Allah sizi qorusun. Nə yaxşı O varsınız. bir film var bizə. Həsən Məmmədov deyir, əlinin papağını və əli qoysa başına bir qurunun oduna yandı neçə yaşınız. Baho, Mirzə Səfər. Əlinin papağını vəli qoysa başına, bir qurunun oduna yandı neçə yaşımız. Papaq nədir dedilər, təki məcməylərdə, papaq kimi tikəlsin plovumuz, aşımız. Papaq nədir? O bizim atamız, qardaşımız. Fələyin qapazından papaq getsə xirtdəyə, vay o gündən papağı dikəltməyə başımız. Baş qurbandır papağa, papaq başdan ucadır, sağ ikən papağımız, öləndə başdaşımız. Çox gözəl çəki var. Nə qəribə də. Bu Dəryasan, dərya vallahi. Allah qorusun. Belə rəssam oladan millət ölər məni. tələbələr də yetişdirir ha. Bəli, bəli. O da var. Yetişdirməlidir. Bu elə belə deyil. Nə qədər dəqiq incə şeylər yazılır. Yaşım, bunu siz iş yerinizdə yoxsa evdə asacaqsınız? O hardan desə evdə. Evdə olmalı, gözün qabağında. Harda istəyirsiniz? Qorxuram bunu görə arvad təzədən məni sevər. Qoşalı var da. Yaşım, çox əzəmətlidir Çox həqiqətən. gözəl. Allah üçün. Bunu papaq zad hardan tapdılar ha bunlar. Qoy həqiqətən. Sən çox sağ ol ki, sən Çox sağ olmusan. Belə Nə də yaxşı gözəl- varsan. Fotodan bu yaxşıdır. Allah'ım. Əlbəttə rəsm ayrı bir şeydir. Bir var potun böyləsi, bir var Bütün cizgilərim oradadır. gözəl. Sağ olun. Allah qorusun. Sənə də sağ ol deyirəm. Xoşdur. Bu mənim üçün çox böyük Sürpriz oldu. Doğru. Şəkildə çəkəyim, bax belə. Aha. Bax belə dayanın. Dayanın. Allah sizi qorusun. Nə yaxşı varsınız. Kəng. Hər kəsin öz sənəti var. Bəli. Ha, yadından Bəli, çıxartın. bəli. O qədər faydalıdır bu kitablar. Əslində mən fikirləşirəm ki, tibb universitetində təhsil alan bütün tələbələr masaüstü kitab olmalıdır bu. Bəli, çox. Çünki bunu onlar oxumalıdır daha çox. Amma bizim bu arxivimizdə qalacaq. Bu da bax bilirsən, uşağa deyirsən ürək 4 kameradan ibarətdir. 4 kamerada. 4 uşaq təsəvvür et. Amma burada ürəyi çəkirsən və yanına yazsan ürək 4 kamera. Bu bunun burasıdır, bu burasıdır, bu burasıdır, orasıdır və bunun bu funksiyası var, bunun bu funksiyası var, bunun. Nəşmə, bunlar mənə verirsiniz. Bəli, çox təbrik edirəm. Çox sağ olun. Bu mənim yazdığım 3 kitab yazmışam. Birini bizdə də nəsə qalıb, onlar hamısı da. Deməli, 2020-ci ildə biz bu layihəyə start veririk də. Gözəl. Deməli, Rəşid müəllim bir dənə xatirə danışacağam, bəlkə yadına düşdü. Bizim əslində ilk qonağımız Rəşid müəllim olmalı idi. Deməli, Vaqif Mustafayevin yanındayam. Aha. Rəşid müəllimə zəng vurur. Aha. Bəs Rəşid Mahmudov, bizim dostumuz var, gənc Vasif. O bir veriliş eləyir. Sadəcə biz onda Rəşid müəllimə biraz formatı düz izah eləmədik. Yəni necə? Orada formatda evə də getmək söhbəti var, evdə çəkiliş eləmək söhbəti var idi. Mən sonra dəyişdim restoran yox. Rəşid müəllim tablo verdi Vaqif müəllimə. Sonra mən zəng vururam. Deyirəm Rəşid müəllim falan kəsi dedi, hə tanıdım. Deyirəm ki, biz gəlməliyik, belə də əşyalar falan Rəşid müəllim belə. Ayə, sənin mənim evimdə nə işin var, mən də, amma mən bir dənə cavab verdim. Dedim Rəşid müəllim, mən istəyirəm ki, siz mənim evimdə ağsaqqal kimi başda oturasınız və süfrəmin başında olasınız. Rəşid müəllim xoşuna gəldi, deyir ki, ay bu sözü sən hardan tapdın? Çünki yəni o bir anlaşılmazlıq idi. Çünki fikirləşir ki, başqa bir adam niyə evdə çəkiliş eləməlidir, amma məna o ki, əşyaları görmək. Amma bir ilə mən çox xoş oldu ki, biz bax, gəldi belə bir Caz Bakuda, mən minnətdaram Elşən bəyə ki, o şərait yaradır. Caz Baku həmişə bizə şərait yaradır ki, biz burada sənətkarlarla veriliş eləyək. Bu balaca işləyir. Çünki burada, məsələn, müştəri gələ bilər, belə. Rəşid müəllim, çox sağ olun. Allah sizə ömür versin. Sağ olun, təşəkkür edirəm. Və mən sizə can sağlığı arzulayıram. Sağ olun. Bilirəm ki, Gədəbəydə, Gədəbəylərin o suyu, havası uzun ömürlük gətirilir. 90 illiyiniz olsun və 100 illiyi də qeyd edək. Çox sağ ol. Təşəkkür edirəm, amma bir şey deyim. Sən yəqin tanıyırsan, İngiltərənin baş naziri olur, Churchill. Winston Churchill. Bəli, Winston Churchill. Churchill, sən öz millətinə nə arzu edərdin? Deyir, öz millətimə uğur arzulayıram.
Bunun acı oturucuna uğur nədir? Mücərrət bir şeydir. Sən millətinə sağlamlıq arzulamadın, var dövlət arzulamadın, zənginlik arzulamadın. Nə danışsan? Deyir, ay yazıq jurnalist, sən nə bilirsən uğur nədir? O Titanik gəmisinə minənlərin hamısı zəngin, zadəgən və milyoner idi. Yeyib içməyə gedirlər, kepədamağa gedirlər. Uğurlar salamat çıxdı, qalanları ölmə görür. Uğurlar arzulayıram sənə. Ne gözəl. Minnətdaram sizə. Uğurlar. Həmən Sağ olun, uğurlu sağ olun, sizə arzulayıram. sağ olun. Ürəyimiz doludur, bax suallarınız da çoxdur. Bəzən ziddiyyətlər də olur, hansı fikirlə razı, o da ola bilər. Niyə orada yazılıb ki, Rəşid müəllim öldü? Bəli. Dalında yazılır ki, öləndən sonra vəsiyyət elədi. Vəsiyyət elədi. Öləndən sonra da mənə zəng eləyib, qulaq, həmən yazan adam. Kim? Deyirəm, Rəşid müəllim. Ölməyib Rəşid müəllim. Deyirəm, o dünyadan danışıram. Sən xəbərin yoxdur, telefonumu gətirmişəm.